Eyniyle dört mövsüm kimidir insan. Güləndə yaya, sevinəndə yaza, üşüyəndə qışa, xəyal qırıqlığı yaşayanda isə payıza bənzəyər. Xəyallarınızın reallaşacağı, hər gününüzün ən sevdiyiniz mövsüm kimi keçəcəyi xoş əhval-ruhiyyəli gün diləyilə gününüz aydın olsun. Ekranlarınızın qarşısına xoş gəldiniz. Bir çox yaradıcı insanı duyğulandıran, kimilərinə görə romantik, bəzilərinə görə isə kədərli mövsüm olan payız mövsümü yalnız həyatımıza ifadəsi çətin olan duyğularla deyil, eyni zamanda bəzi problemlərlə də daxil olur. Artıq burun ətrafı qızarmış, bənizi solmuş və elə başdan payız mövsümünə məğlub olmuş insanları çox tez-tez görürük. Elə bu gün də studiyamızda xəstəliklərə çox tez yaxalanan və bunlarla necə mücadilə edəcəyini bilməyən insanlara məsləhət məqsədli olaraq payız mövsümündəki xəstəliklərə qarşı görə biləcəyimiz tədbirlərdən bəhs edəcək. Ümumiyyətlə elə başdan tədbir görmək təqdirə layiqdir. Təbii ki, bu gün də studiyamızda bu mövzu ilə bağlı qonaqlarımız var. Peşəkarlar əyləşib və onlar bizə öz məsləhətlərini verəcəklər. Qonaqlarımız psixoloq Arzu Quliyeva, həkim allergoloq Diləfruz İsayeva, həkim gastroenteroloq Qoşqar Məhərrəmov, Samir İbrahimov, baxımlı oğlan və Yaqut Nəbiyeva, baxımlı xanım. Xoş gəlmisiniz. Sağ olun. Necəsiz? Əhval-ruhiyyəniz necədir? Əla. Həmişə də elə olmağını diləyirik. Elə başdan da söylədiyim kimi, bir çox insan payız mövsümündə duyğulanır, kədərli hiss edir özünü. Elə psixoloqumuza başdan sual ünvanlamaq istəyirəm ki, sizə bu mövsümdə müraciət edən pasientlər ən çox hansı şikayətlərlə gəlirlər və siz onlara hansı diaqnozu qoyursunuz? Səbəb nədir? İlk olaraq salam deyirəm hamınızı da. Çox sağ olun, dəvət etdiniz. Bəli, payız fəsli olduğuna görə bu mövzu aktualdır. İndi hal-hazırda. Payız mövsümü deyəndə bizdə bilirik ki, 4 fəsil var. Qış. Yəni, ancaq deyim ki, insan üçün normal sayılan qış və yaydır. Payızla yaz fəsili bir çox alimlərin təsdiq etdiyinə görə də, psixoloqların da, psixoterapeutlərin də, yaz, payız fəsili mövsümü bu keçid dövrüdür insan üçün. Və bildiyiniz kimi də hər bir keçid dövrü, yəni çətinliklərlə, problemlərlə üzləşir. Payız mövsümü nə üçün? Biz psixoloqlar bunu payız depressiyası adlandırırıq. Ancaq ki, adi depressiyadan, depressiya bir xəstəlikdir. Payız depressiyası adi depressiyadan fərqlidir nə ilə? Burada yəni insanın ruhun düşkünlüyü müşahidə olunur. Emosional durumunda yəni negativ emosiyalar daha da artıq olur. İnsan qıcıqlı olur, yorğun olur, yuxuya daha çox meyilli olur. Bunun da bir neçə səbəbləri var. Ən birinci fizioloji baxımından insanın orqanizmində. Bildiyinizə görə yəni payız aylarında payız gəlirsə gün qısalır, gecə uzanır. Yəni gün işığı artıq azalmağa başlayır. Bu da öz yerində təsir edir bizim orqanizmimizə, insanların orqanizminə. Çünki günəş olmayanda, belə deyim, günəşin az olması bizdə orqanizmdə bir çox dəyişikliklərə gətirib çıxardır. Ən çox hansı yaş kateqoriyasından sizə müraciətlər olur məhz bu mövsümdə ki, özümü yaxşı hiss etmirəm və söylədiyiniz mənfi hallarla üzləşir? Yaş kateqoriyası fərqlidir. Yəni, bu yeniyetməlik dövründə də bu cavanlar və orta yaşlı insanlar, belə deyim, daha çox. Statistikaya da əsasən ümumiyyətlə qadınlar, daha çox nəinki kişilər. Çünki qadınların normalda da daha emosional olduqlarından irəli gəlir, mən belə düşünürəm. Çünki ümumiyyətcə payız mövsümü bir çox yazarlara, şairlərə, bəstəcilərə belə ilham verir ki, onlar yaradıcılıqla məşğul olsunlar. Yəni, duyğusal insanlar sanki daha tez təsirlənir. Elə deyilmi, bir işin peşəkarı, profesional kimi siz bunu təsirləsiniz? Daha çox qadınlar müraciət edir, daha çox qadınlara təsir edir. Siz qeyd etdiyiniz kimi, biz qadınlarda emosiyalar daha çox bir üzə verir. Yəni, biz emosiyalarla yaşayırıq, nəinki əks cins. Ona görə də qadınlar daha çox müraciət edirlər. Qoşqar bəy, bəs sizə ən çox bu mövsümda hansı şikayətlərlə müraciət edirlər? Niyə orqanizmamız mövsümə qarşı belə hazırlıqsızdır və çox, yəni o deyirlər 7-dən 70-ə bir çox insan, məsələ payız başlayar-başlamaz mütləq şəkildə artıq öyrəşdiyimiz bu infeksiyalara yoluxur. Biz nə yeməliyik, necə yeməliyik ki, orqanizmamız artıq payıza hazır olsun? Çox sağ olun, təşəkkür edirəm. Mən də fürsətdən istifadə edib dəyərli televiziya tamaşaçılarını salamlayıram və sizlərə də
İşlərinizdə uğurlar arzulayıram. Təşəkkür edirik. Təbii ki, psixoloqumuz söylədi, ümumiyyətlə iki fəsil keçid fəsilidir, yaz və payız. Yəni, bu fəsillər bir dəyişiklik fəsili olduğu üçün, təbii ki, istər-istəməz insan orqanizmində müəyyən şəkildə təsiri var. Və yaz və payız aylarında bütövlükdə xəstəliklərin bir oyanma halıdır. Yəni, orqanizmdə bu təsir nöqteyi nəzərdən, orqanizmdə patoloji proseslər kimdəsə varsa, bunlar təbii ki, payız aylarında daha çox xəstəliklərdə bağırsaq sistemi, bütöv xroniki şəkildə gedən xəstəliklərdə dəyişiklik yarana bilər və buna keskinləşmə bir mərhələ deyilir. Yəni, əslində bu problem bizdə var. Sadəcə olaraq, mövsüm dəyişərkən bəli, daha bəlirgin bir şəkildə özünü biruzə verir. Bəli, yəni əslində bu xroniki bir proses var və bu prosesdən sonra payız fəslində bu xroniki xəstəliklərin kəskinləşməsi fazası ortaya çıxır. Mədə bağırsaq sistemi xəstəlikləri sırasında ən yüngül formada bütövlükdə bütün mədə bağırsaq sistemi xəstəliklərində hamısı demək olar ki, xroniki bir şəkildə gedir. Deyək, burada qastritlər, mədə 12 barmaq xoraq xəstəlikləri, eyni zamanda bağırsan özünün iltihabı xəstəlikləri, enterokolitlər, kolitlər və yaxud da spesifik, qeyri-spesifik xəstəliklər var ki, bunlar xroniki xəstəliklərdir. Xroniki proseslər payız fəslində təbii ki, kəskinləşə bilər. Elə payız mövsümü başlayar-başlamaz allergiyalar da həddindən artıq çox artmağa başlayır. İstəyirəm, bu haqda Dilafruz xanım bizə məlumat versin ki, biz nəyək ki, mövsüm başlayanda artıq hazırlıqlı olaq. Və ümumiyyəcə, allergiyası olan insanlar tədbir görsələr, bir nəticə əldə edə bilərlərmi? Öncədən tamaşaçılarımızı salamlayıram, onlara uğurlu səhərlər arzulayıram. Bütün səhərləriniz uğurla açılsın, əzizlərim. Çox təşəkkür edirik. Ona görə də yaz və payız aylarında enerjinin daha yüksək olması, ondan sonra mənfi enerjilərin təbiətdə artması müşahidə olunur. Ona görə də həkimlər həmişə yaz və payız aylarında profilaktikanı üstün tuturlar və xroniki xəstələrə, zəif xəstələrə özünü, yəni bu sahədə zəif bilən xəstələrə profilaktika məqsədindən müalicə aparırlar ki, onlarda bu əlamətlər olmasın. Ən çox xroniki xəstəliklərin artması müşahidə olunur. Yəni, kəskinləşməsi müşahidə olunur. Mən allergoloqdan əlavə həm də homeopatam, yəni sertifikatlı homeopatam. Bu sahə bizdə çox, çox hələ yenidir. Demək olar ki, əcdadlarımızın istifadə elədiyi bir sahədir, amma hələ ki, bizdə bu rüşeym halındadır. Ümumiyyətlə, fəsillərin böyük rolu var. Bütün insanlar ritmlərlə işləyir, təbiətin ritmlərinlə orqanizması, biz özümüzdən asılı olmadan. Kosmos deyək, makrokosmossa, insanlar mikrokosmosdurlar. Orada olan, təbiətdə olan dəyişiklər mütləq bizim orqanizmamıza təsir eləyir. Ona görə də deməli, bütün təbiət 5 elementdən əmələ gəlibdir. Sizi yormuram ki. Xeyr, xeyr. 5 elementdən əmələ gəlibdir. Od, torpaq, metal, su və ağac. Payız fəslinə metal uyğundur. Metalda deməli, ən çox ağciyər, bronx, tənəfəs yolu xəstəlikləri və çox gözəl seçməyə bilirsiniz. Bir də nazik bağırsağın xəstəlikləri artım olur və eyni zamanda bu payız ayında bu xəstəlikləri müalicə etsək daha yaxşı effekt alırıq.
Ümumiyyətcə ona görə ki, onun ritmi, bəli. Allergiyanın bir səbəbi də odur ki, bağırsaqlarda hər hansı bir problem olanda, qaraciyərdə hər hansı bir problem olanda allergiya kimi təzahür eləyir. Bütün immun sistemi. Bu mənim eşitdiklərimdir. İşinin peşəkarlarından təbii ki, eşitmək istəyir. Bu həqiqətdirmi? Belədirmi? Bədənin immun sisteminin 70%-i bağırsaqdadır. Əvvəlcə bağırsaqla da tənəffüs yollarının deməli deyək ki, toxuması, hüceyrəsi eyni bir toxumadan əmələ gəldiyindən orada olan problemlər mütləq bronxda, burunda verir öz təsirini. Ona görə hər ikisinə eyni yanaşmaq lazımdır və payız fəsli bunların müalicəsi üçün ən yaxşı bir dövrdir. Ən yaxşı bir dövr seçilir. Bunu payız gəlməmiş, ümumiyyətlə yayın sonunda xroniki xəstələri, bronxial asmalardır, xroniki bronxitlər, sonra allergik rinitlər, xroniki tonzillitlər, yəni revmatizmalar, bu xəstəliklər profilaktik olunmalıdır. Eyni zamanda da bağırsağı nəzərə almaq şərtindən bu şeylər olmalıdır. Bu profilaktika olmandan sonra, yəni onlar yüngül keçirirlər. Bir də həkim psixoloqumuz yaxşı bilir ki, bu vaxtı deməli payız fəsli depressiya, bir qədər də qəmlilik insanlarda var. Ona görə depressiyaya düşəndə istəyir ki, ancaq evdə olsun, heç yana getməsin. Hətta elə insanlar tanıyıram ki, o həkimə belə müraciət eləyə bilmir. Amma bəlkə kimsə evdən çıxmaq istəmir, həkimə müraciət edə bilmir. Əgər suallarınız varsa bizim burada əyləşən, işinin peşəkarı olan həkimlərimizə, siz də 022-264-12-12 telefon nömrəsi vasitəsilə bizimlə əlaqə saxlayaraq suallarınızı ünvanlaya bilərsiniz. Amma bir həqiqət də var ki, yalnız daxildən deyil, eyni zamanda xaricdən də payız mövsümü bizə təsir edir. Burada bizim gənclərimiz əyləşib. Mən də soruşmaq istəyirəm ki, payız üçün hər hansısa bir əvvəlcədən tədbir görürsünüzmü? Məsəl üçün görürəm, maşallah, saçlarınız burada çox sağlam görünür. Saç üçün, dəriniz üçün hər hansısa bir maskalar edirsinizmi? Yaxud da həkimlərimiz qeyd etdi ki, daxildən bir tədbir almaq lazımdır. Necə hazırlaşırsınız ümumiyyətcə payıza? Hər kəsə salamlar, sabahınız xeyirli olsun, gününüz şən keçsin və mənə dəvət etdiyiniz üçün sizə təşəkkürümü bildirirəm. Payız mövsümü gəlir və əlbəttə ki, insan baxımlı olmalıdır, özünə diqqət etməlidir. Belə ki, yəni, payız mövsümündə cildimizi qorumalıyıq, saçlarımızı qorumalıyıq və əsasən saçlarımızın tökülən vaxtıdır bu vaxt və qadınlar üçün də problemlidir bu. Bunca saçlarımıza qulluq etməliyik, bir çox maskalardan istifadə etməliyik. Ən çox saçlarımızı daramalıyıq, çünki diblərini gücləndirməliyik. Cildimiz də ki, onun kimi çəkilişdən sonra və yaxud da ki, hər hansı bir yeri getib gəldikdən sonra dərhal makyajımızı çıxartmalıyıq. Gündəlik hər gün makyaj eləyirsiniz mi? Gündəlik belə ki, istifadə edirəm, amma az edirəm makyajı. Lakin çəkilişlərdə çox istifadə edirəm. Amma ki, çəkilişdən dərhal sonra makyajımı təmizləyirəm, çünki cildimi nəfəs almasını istəyirəm. Yaqut xanım model kimi fəaliyyət göstərdiyinə görə çəkilişlərdən sonra deyə vurğuluyur. Bəli, çəkilişdən sonra. Üz yorulur yəqin ki, hər dəfəsində makyaj olduğuna görə. Bəli, həm üz yorulur, həm nəfəs ala bilmir. Bu zaman da üzümüzü dərhal təmizləməliyik, cildimizi nəfəs aldırmalıyıq. Çünki cildimiz çox gözəl olmalıdır da, xanımlarımız üçün vacibdir bu. Vaxtı nəzər almaq lazımdır ki, misal üçün çəkilişdən gəldiniz, artıq axşam vaxtlar, hansı bir kosmetologa müraciət eləyə bilmirsiniz, evdə özünüzün etmiş olduğunuz, artıq çox yaxşı effektini gördüyünüz hər hansı bir maska var mı? İzləyicilərimizə də tövsiyə eləyərdik. Özüm yəni belə maskadan istifadə etmirəm, ancaq mən yəni üzümü sabunla yuyuram və cildimi təvə saxlayıram. O, yəqin ki, xüsusi bir sabundur. Bəli də, yumşaldıcı sabunlardan, məsələn, davdı istifadə etmək olar. Krem sürtə bilərik üzümüzə, yumşaldıcı ki, üzümüz yumşaq olsun, cildimiz nəfəs alsın. Saç üçün də bir çox maskalar edə bilərik. Bunun üçün əlbəttə kosmetoloqlardan da dəstək ala bilərik. Biz səndən də istəyəcəyik ki, bəlkə saçına görə hər hansı bir maska istifadə edirsəsə bizimlə paylaşırsa, amma qısa fasilədən dərhal sonra. Bəli. Saçım. Thank you.
Sabahın nəbzini izləyirsiniz, biz davam edirik. Bugünkü mövzumuz isə payız mövsümündə xəstəliklərlə mübarizə ilə bağlıdır. Əgər sizin də suallarınız varsa 022 264 12 12 telefon nömrəsinə zəng edərək bizimlə paylaşa bilərsiniz. Eyni zamanda Instagram sosial şəbəkəsindən də suallarınızı bizə yazıb ünvanlaya bilərsiniz. Biz də çalışacağıq ki, efir müddəti ərzində sizin şərhlərinizi də buradakı peşəkarlərə, əyləşən peşəkarlarımıza ünvanlayaq. Instagramda sabahin.nebzi olaraq yazırsınız və səhifəmizi follow edərək öz şərhlərinizi də bizə bildirirsiniz. Və geyimimə görə Lady Charm-a təşəkkürümü bildirəcəm. Gəncə Mall 2-ci mərtəbədə yerləşir Lady Charm. Güləriz komandası və gözəl geyimləri ilə sizin xidmətinizdədir. Mütləq şəkildə baş çəkmənizi tövsiyə edirəm. İndi istəyirəm ki, elə efir fasiləsi zamanı mən Dilafruz xanımla bəhs elədim bu yaşla bağlı olan allergiyalardan və səbəbini bilmədiyimiz, allergiya olduğunu bilmədiyimiz allergiyalardan. Bizdə Yaqut xanım söylədi ki, saçlarına heç bir maska tətbiq eləmir. Bilmirəm, indi tətbiq eləyir, bizimləmi paylaşmır, istəyir ki, sirrini heç kəsdən paylaşmasın, yoxsa tətbiq eləmir elə. Verilək də, genetik olaraq da sağlamlıq olur. Saçda da, dəridə də elə insanlar var ki, payız mövsümü başlayar-başlamaz dəri quruyur. Bəylərdə də yəqin ki, eyni hal müşahidə olunur. Maşallah, sizin də saçlarınız gördü. Bilmirəm, siz də maskalardan istifadə edirsiniz, eləmirsiniz dəriniz üçün, saçınız üçün. Mən də hamını salamlayıram. Maska xeyr, kişilər üçün maska olur, bəli olur, iynə olur, amma mən istifadə edəmirəm. Maşallah, bizim hər iki baxımlı xanımımızla bəyimizin də saçları özlərindən gör və parlaqdır. Mən buradan baxanda bilmirəm, parlaq görürəm saçınızı işıqdan da ya genetik olaraq belə sağlam saçlarınız var. Bəs ümumiyyətcə, mövsümə hazırlaşarkən payız mövsümünə hər hansı bir tədbir görürsünüzmü? Saçın dəriniz qurumasın deyə, parlaq olsun deyə. Xeyr, xeyr, xeyr. Eləmirəm. Sadəcə olaraq baxımlı olmaq elə bəsdir. Necə baxımlı olursunuz? Məsələn, saçdır, saqqaldır onun kimi. Ən çox da kişinin ən yaxşı vasitəsi saqqaldır. Saç da göz yerində olsa bəsdir. Yəni, mütləq şəkildə yəqin ki, fenləyirsiniz, amma saçları da axı fen tətbiq eləyən zaman saçlar yanır, saç qıranlar meydana gəlir. Bundan ötürü də hər hansı bir baxıma ehtiyac var. Ümumiyyətcə, bəyim, bəylərin hər hansı bir kosmetoloji prosedurlardan istifadə etməsinə necə baxırsınız? Mən niyəsə sanki qarşısınızmış kimi gəlir mənə. Mən etmirəm, edə bilərlər, amma mən etmirəm. Yox, elə bir şey yoxdur. Yəni ehtiyac olmadığından mı, yoxsa... Ehtiyac olmadığı olsa da eləmərəm. Olsa da eləməsin, niyə? Mən elə insanım, eləmərəm. A-a. Maraqlıdır. Çünki burada artıq baxımlı bəy kimisi dəvət etmişim. Mən fikirləşdim ki, siz maskalardan istifadə edirsiniz, saçınız üçün, üzünüz üçün və s. idmanla məşğul olursunuz. Yəni, əsas da budur. Mənə gəlir ki, insan yaxşı gündəlik idmanını edirsə, hərəkətini edirsə, sağlam olur. Bir də su içmək edirlər, Qoşqar bəy ki, əgər düzgün su ilə qidalanırsa, dərimizdə nəmli olur, təravətli olur və ehtiyac qalmır hər hansı başqa vasitəyə. Həyat tərzi önəmlidir bir də baxımlı olmaq üçün. Yəni, burada əsas həyat tərzindən də söhbət daha önəmli məsələlərdən biri həyat tərzinin yaxşı olmasıdır və eyni zamanda təbii ki, burada yaş xüsusiyyətləri var, gənclik. Hər halda təxmini bilmirəm, hər halda yəqin ki, düşünürəm ki, 20-22 yaşlar, bəlkə də aşağıdır yaşlar olan bir gənclərdir. Xanım, səhv eləmirəmsə, 16 yaş dedi. Yəni, 16 yaş bu yaşda, yəni artıq onun öz gözəlliyi var. Mən gəlir ki, o gözəlliyi digər vasitələrlə pozmağa dəyməz. Bu tərəfdən haqlıdırlar. Misal üçün, əgər düzgün qidalanmazsa, 16 yaşda elə götürək. Təbii ki. Düzgün qidalanmırsa, düzgün suyunu içmirsə, idmanla məşğul olmursa, pasiv həyat tərzi keçirirsə, nə qədər sağlam ola bilər? Bəli, mən ilk öncə söylədim. Yəni, burada sağlamlığın önəmli məsələlərdən biri həyat tərzidir. Yəni, bu həyat tərzinin içərisində aktivlik, yəni fiziki aktivlik, düzgün qidalanma və həyat fəaliyyəti. Yəni, iş fəaliyyəti ola bilər, dəst fəaliyyəti ola bilər. Yəni, bütün bunlar bir-birini tam şəkildə tamamlamalıdır. Əgər bunların birində hər hansı bir çatmamazlıq olursa, təbii ki, sıxıntı yarana bilər. İstər xarici, istər daxili. Yəni, xarici bu şəkildəki gözəllik baxımından, daxildə isə xəstəlik baxımından bu özü ortaya çıxara bilər. Əgər bir insan doğrudan da düzgün qidalanmırsa, və bu düzgün qidalanmanın içərisində təbii ki, idman da var, su da var,
vaxtı vaxtında qidalanmalar var. Əgər bunlar yuxu rejimidir, mən elə gəlir. Bəli, bəli, yuxu rejimidir və bütün bunlar bir-birini tamamlamalıdır. Və bir də bir insanın həyatında mütləq, təbii ki, psixoloqumuz bayaqlar vurğuladı, həyat tərzinin içərisində sosial problemlər, sosial durumlar var. Bu da yəni insanı əsəbi gərginliklər, psixoloji faktorlar. Bunlar da bir insanın sağlığına təsir edən amillərdən biridir. Bəs necə qidalanaq ki, bizim daxilimizdəki problemlər daha da yayılmasın, vüsət almasın və özümüzü müalicə eləyək? Həkimə getmədən bunu necə eləyə bilər ki, artıq düzgün bir rasyon düzəldik özümüz üçün? Təbii ki, burada ümumiyyətlə bir düzgün qidalanma anlayışı var. Və bir də qidalanma. Qidalanma, yəni bir fizioloji bir prosesdir. Nə oldu, yeyirik? Belə götürəndə, yəni elmi dildə bir fizioloji bir prosesdir. Düzgün qidalanma isə artıq burada düzənli qidalanmadan söhbət gedir. Yəni vaxtı-vaxtında. Vaxtı-vaxtında. Yəni təbii ki, bir insan günün bütün saatlarında qidalana bilər. Amma bu da qidalanma sayılır. Yəni, deyək ki, saat 8-də yemir, 9-da yesin. 8-də yemir, 10-da yesin. Bu da qidalanma sayılır. Bir də var ki, bir insan sabah-sabah səhər yeməni 8-də yeyir. Onu soruşacaqdım. Yuxudan ayılandan nə qədər müddət sonra səhər yeməyimizi yeməliyik və bu müddət ərzində sumu içib gözləməliyik, yoxsa heç bir qida qəbul etməliyik? Yuxudan ayılanda bir insanın ilk ağlına gələn məsələ yatağının yanında bir stəkan suyu olmalıdır. Yəni, ilk kişi yuxudan qalxan kimi bir stəkan suyunu içməlidir. Ayılar ayılmaz. Bəli, ayıldı. Bu qaynadılmış halda, soyudulmuş, yoxsa adi su olmalıdır. Adi su. Yəni, otaq temperaturasında olan hər hansı bir su olmalıdır. Hər yaş kateqoriyasında olan insan. Hər uşaqlar üçün bu keçərlidir mi? Hər kəs üçün bu keçərlidir. Təbii ki, biraz yaş aşağı olan uşaqlar üçün suyun miqdarını azaltmaq olar. Yəni, çox vaxt biz bunu eşitdir ki, böyüklərimizdən uşağa qaynadılmamış su vermək olmaz. Uşağın qarını ağrıyar, uşaq xəstələnər, uşaq öskürər. Buna görə tərəddüd edir uşağa qaynadılmamış su verməyə. Ümumiyyətlə, o su, yəni bəzən de bu qaynadılmış, bəzi insanlar hələ buna pişmiş deyirlər. Yəni, belə bir ümumiyyətlə, çiğ su, qaynadılmış su anlamı yoxdur. Su sudur, adi sudur. Biz deyir ki, 100 dərəcədə qaynatsa mikroplar ölür. Əgər o su nə üçün qaynadırlar və nədən ötəri bu artıq qaynadılmış hər hansı bir su nə üçün içmək lazımdır? Əgər o doğrudan da o su çirklidirsə, əgər o suya güvən yoxdursa, deyək, bir hər hansı bir yerdən doldurulmuş, yəni bilmədiyim bir sudursa, o zaman bir dəfə qaynatmaq olar. Amma bütün hallarda qaynadılmış sudan istifadə etmək təbii ki, yanlışdır. Adi su olmalıdır. Öncəliklə, sabah oyanar-oyanmaz. Bəli, biraz uşaqlarda suyun miqdarı az olmaq şərti ilə otaq temperaturunda qaynadılmamış su içmək lazımdır. Bəli, adi. İkinci iş isə ən aşağı minimum 15, maksimum 20 dəqiqə idman olunmalıdır. İdman, yəni yüngül gimnastik hərəkətlər, aerobik hərəkətlər, rəqs limitlərindən ibarət olan İdman növü seçilir. Yəni, burada şiddət olmaz. Çox vaxt səhər insan acı olanda enerjisi olmur sanki hərəkətlər etmək. Ona görə insan aylar ayılmaz, qaçır mətbəxə ki, nə isə yiyim tez, gücə gəlir. Amma yəqin ki, bu vərdişdən də asılıdır. Sabah idmanın ən böyük üstünlüklərindən biri, birinci, bir fiziki aktivlikdir. İkinci, sabah idmanı edilən zaman xoşbəxtlik hormonu deyilən hormonun ifraz olunmasına səbəb olur və bu da gün ərzində bir insana pozitiv bir enerji verir. Bəs duş qəbul etmək necə? Səhər-səhər çox insan fikirləşir ki, mənfi enerjini özündən uzaqlaşdırmaqdan ötürü duş qəbul etməlidir. İdman etdikdən sonra təbii ki, heç bir sorun yoxdur, yəni duş qəbul eləyə bilər. İndi yeməyə də keçəcəyik, sonra gün orta, axşam yeməyimiz necə olmalıdır? Ona kimi psixologumuza bir sualıyım və anlamaq istəyirəm ki, bəs insan səhər-səhər oyanar-oyanmaz. Necə etsin ki, əhval-ruhiyyəsi yaxşı olsun? Qoşqara kim bizə söylədi ki, idman da bunun üçün təsir edir. Bəs depresiyada olan insanlar necə etməlidirlər? İndi mən sizin bugünkü mövzuya uyğun belə bir məlumat vermək istəyirəm ki, niyə payız mövsümündə, yəni bizim bəzən yuxu ilə problem olur ki, biz yorğun özümüzü hiss edirik. Hal-hazırda yəni aktivliyimiz düşür.
Çünki bəyək qeyd etdiyim kimi də gün işığı az olduğu üçün və gecə uzandığı üçün insanın orqanizmində, yəni həkimlər də bunu təsdiq edər ki, işığın az olması qaranlıqda bizim orqanizmimizdə melatonin hormonu aktivləşir və melatonin hormonu daha insanın yuxuya meyilliyi daha da artırır. Bu, bizim özümüzü öyrəşdirməyimizdən mi asılıdır, yoxsa insanın təbiəti belədir? Yox, bilirsiniz, melatonin hormonu, bəlkə qeyd etdiyim, qaranlıqda daha tez aktivləşir və payızda da bizdə... Bəzi insanlar var, qaranlığı sevir ona görə. Çünki otururlar, oturduqlar, toparlı oturmaq, dincəlmək başqa. Başa çürsünüz, yəni mən yuxu haqqında danışıram ki, bu payız mövsümündə biz aktivlik enir. Aktivlik də enəndə təbii ki, bəyək, həkim düz qeyd etdik, xoşbəxtlik hormonu serotonin, dopamin hormonu da, yəni onların da ifraz olunmağı aşağı inir və bu da pasifliyə gətirib çıxardır. Və qeyd etdik ki, fiziki məşğələlər, bəli, ondan da əlavə, bax, işığın rolu, günəş işığın ümumiyyətlə rolu çox böyükdür. Niyə? Günəş işığı altında orqanizmimizdə D vitamini sintez olmağa başlayır. D vitaminində, yəni payız mövsümündə bu qışa yaxın azalır. Bəzən görürsünüz ki, körpə uşaqlarımıza həkimlər 1 yaşına qədər yəni, məsləhət deyir ki, yəni, çöldə günəş altında gəzmək daha, çünki ultrafiolet qəbul olunanda D vitamin ifraz olunur və D vitamin bir çox insanın sağlamlığına çox təsir edir. Hər bir şeyin immun sistemi deyim, immun sisteminin içində də hər bir şey gedir. Yəni, bundan da bağlı fiziki məşğələlər bəli və işıqla bağlı. İşıq az olduğu üçün məsləhətdir ki, evdə bilirsiniz necə, evdəmi, iş yerindəmi, insan haradakı daha çox vaxtını keçirir, ora daha çox işıqlı olsun. Yəni, işıq terapiyası, svetoterapiya deyilən bir şey, insana çox təsir edir həqiqətdən. Yəni, bəzən olur ki, hər bir rənginin psixologiyada belə bir şey var ki, özünə görə insana təsiri var. Hətta rənglər barəsində insanlar haqqında rəy də bildiririk, insanlar hansı rəngi bəyənir, hansı rəngi seçir da. Yəni, insan haqqında bu çox... Mən söyləyə bilərsiniz, bu rəngi sevən insanlar bu əhval ruhiyyədə olur və s. Misal üçün, qırmızı rəngi sevən insanlar deyilər, həddən artıq emosional insanlar olurlar. Bu da burada biziz nə rol oynayır, Ənsu? Burada yaş xüsusiyyətlər də rol oynayır. Çünki yeniyetmələrlə bağlı olanda daha çox görürsən ki, spesial test var, indi bunu psixologlar da daha yaxşı bilər. Test Lüşura deyilir, svetovoy test, Lüşura rəngli test. Elə burada gənclərimizə eləşib, bəlkə onlarla belə bir test aparaq, onlar hansı rəngləri sevirlər, necə onların xarakterlərini söyləməyə çalışaq? Belə deyim də, tam ümumi xarakterini demək olmaz, hansısa qismən demək olar. Çünki insan haqqında xüsusiyyəti bilmək üçün... Hansı rəngləri sevirsiniz? Qara rəngi. Qeyminizdən də bəllidir. Mənə qara, bu həmişə hər şeydir. Psixologiyada düzdür, deyərsiniz ki, qara rəng bu depresiv vəziyyətə daha çox. Ancaq mən elə gəldi. Ancaq elə deyil, qara rəng daha çox bilirsiniz necədir? İnsan həyatında nəyəsə kəskin dəyişmək istəyir, yenilik istəyir. Nəyəsə həyatda doğru da, başa düşürsünüz, kardinalini nəyəsə dəyişmək, nəyəsə addım atmaq. Əslində, gənc olduqlarına görə normal deyilmi? Çünki bunlar da gənclər və istəyirlər yeniliklərə daim meyil etsinlər, yeniliklər etsinlər həyatında. Çünki qara rəng bayaq dediyiniz kimi, insana biraz bədbin rəng kimi gəlir və uyğunlaşdıra bilmirsən gənclərlə. Hətta öyrəşmişik, gənclər çəhrayı rəngi, mavi rəngi, qırmızı tonlar daha çox sevsinlər. Bəs bu tonda olan insanlar necə? Belə deyim də, hətta belə bir şey var, psixologiyada bir çox terapiyalar var, bunların içində də rəng terapiyasıdır. Hətta insanın davleniyası olan zaman o otağa yerləşdirilir. Təbii ki, başqa kompleks dərmanlar istifadə edərək, o svetoterapiya elə bir o kompleksin içində gedir, kompleks müalicənin içində gedir, daxil olur. Tək ondan təbii ki, müalicə olmaz. Ən azından insanın o davleniyasını indirir. Qırmızı rəngi daha çox baxdıqca, rənglər çox rol oynayır. Burada da daha bir maraqlı məlumat əldə elədik. Davam edərik bu rənglərlə bağlı söhbətimiz, amma qısa fasilədən dərhal sonra.
Payız mövsümündən bəhs eləyirik. Payız mövsümündə necə də ki, xəstəliklərə yoluxmayaq, psixologiyamız yerində olsun ki, işlərimiz də uğurlu olsun. Əgər hər hansı bir xəstəliyə deyək ki, infeksiyaya tutulduq, necə tez bir zamanda sağalmalıyıq, bunlar haqqında danışırıq. Əminik ki, bizi ekranları qarşısında izləyən izləyicilərimizin də bir çoxu artıq mövsümə başdan elə deyək ki, yenik düşüblər. Onlar da hər hansı bir infeksiyayla, xəstəliklə üzləşiblər. Bəs nə etməliyik sağalmaq üçün? Sizin hər birinizin fərdi xəstəlikləriniz var. Buna görə də əgər istəyirsiniz, öz şikayətlərinizi efirimizə səsləndirərsiniz. 264 12 12 telefon nömrəsinə zəng edərək suallarınızı bizim həkimlərimizə ünvanlaya bilərsiniz. Biz isə ümumi bəhs edirik ki, payız mövsümündə bu cür problemlər var, bu cür problemlərin öhdəsindən necə gələk. Qısa fasiləmizə ayrılmamışdan öncə isə rəng terapiyasından bəhs edirdik ki, insanları hətta rənglə belə müalicə etmək olur. Və mən bundan qabaq qeyd etdim ki, yəni payız mövsümdə gün işığının az olmasından əlaqədar insanın emosional durumuna neqativ təsir edir. Çünki bu fizioloji tərəfdən də, fizioloji orqanizmlərdə bu bir-birinə bağlıdır. Bizim psixofizioloji orqanizm, yəni zəncirvari bir-birinə bağlıdır da. Vitamin D azalır, hansı ki, immun sisteminə təsir edir. Bir çox insan yuxusuzluq daha çox olur, yuxulama daha çox olur, yatmağa meyilli oluruq. Daha çox aktiv həyat tərzi sürmək, işinlə bağlı, yəni ki, rənglərə fikir vermək, nəyi giyinmək, ətrafda ola bilər ki, hansısa rəngarəng, xoşladığı mı, iş yerində ola bilər, xoşladığı bir şəkil mi, hansı o rəng ona yaxşı təsir göstərir, daha açıq rənglər. Yaxşı olardı ki, işıq, ağ işıq olsa daha yaxşı olardı və çox, belə deyim də, çox olsun işıq. Güclü işıq. Güclü işıq olsun, bəli. İşıq, yəni, təsiri çoxdur. Yəni, adam biraz yarı qaranlıq otaqda oturanda da, onsuz da depresiv vəziyyətdə olduqda, daha da depresiv vəziyyətdə düşməyə başlayır. Negativ fikirlər gəlir, negativ emosiyalar üstələyir insanı və sosial baxımı da çox rol, sosial tərəfdən də çox burada rol var. Çünki insanın orqanizmdə bir çox qarmonlar endiyindən, yəni serotonin enir, yəni hansı ki, xoşbəxtlik qarmonudur, melatonin daha da artır, insan pasivləşir, heç bir aktiv iş görmək istəmir. Çalışıb qidas, bəyək həkim düz getdi, qidasına fikir vermək. Siz də bəyək qeyd etdiniz ki, saçınla bağlı, yəni düzdür, o yaş xüsusiyyətlərinə də aiddir. Biz qadınlar bilirik ki, həyata övlad gətirəndə ondan sonra qarmon dəyişikləri olur, saç tökülmələri olur. Payız mövsümünda da keçid dövrü olduğu üçün bu daha aktual olur, saç tökülməyi, yəni dəriyə hər bir şeyə təsir edir. Emosional durumumuz da təbii ki, pis olanda bu bizim üzümüzdə də bildirir, gözümüzdə də görünür. Yəni münasibətlərin körlanmasına da səbəb olur. Bəli. Çünki insanlar aqressiv olur, qıcıq olur. Və heç kəs demir ki, payız mövsümüdür, sən düzgün qıdalanmamsan, yaxşı yatmamsan, yaxşı işıqlandırılmış otaqda çalışmırsan, ona görə sənin əhvalı pisdir, sən belə deyək, üzürlü sayaq. Belə bir şey sözü gedə bilməz təbii ki, ona görə gəlir insan özü-özünə ələ alsın. Düzdür, bir də siz qeyd etdiniz ki, daha çox insanlar bu vaxtı kalorili qidalara daha üstünlük verir, şirniyyət yeməyə və ona görə də kökəlmə baş verir. Payız qış mövsümündən çıxandan sonra hamı kilo verməyə qaçır. Bu bizimlə əlaqədərdir bir çox da. Bizə əcdadlarımızdan, yəni bizə belə bir təbiətimizdə belə bir məlumat qalıbdır da şuur altı deyim ki, əcdadlarımız o vaxtı qış mövsümünü hazırlaşarkən, yəni çalışırdılar ki, enerjilərini saxlasınlar, yəni yaxşı qidalansınlar. Çünki hətta bu heyvanlarda da var, bilirsiniz ki, çoxları qış yuxusuna gedirlər və o enerjini saxlamaq lazımdır və o bizdə də, təbiətimizdə də qalıbdır. Biz o keçid, payız keçid dövrü olduğu üçün, yəni yaydan qışa köçmək, elə bir soyuqdan qışa hazırlıqdır, orqanizm hazırlıq görür. Hətta belə deyim ki, bunu IT ilə məşğul olan, kompüteri bilən insanlar da bilir ki, rejim var, gibernasiya rejimidir, 5-i rejim deyilir kompüterdə. Yəni, bir növ bizim orqanizm onunla bağlayıram. Başa düşürsünüz, 5-i rejimdir, ajidaniya rejim. O demək deyil ki, fayllar orada, yəni ki, ya itdi, ya nəsə oldu. Sadəcə olaraq enerjisini kompüter saxlamaq üçün, yəni elə də bizim orqanizmimiz, bax bu payız fəslində özümüzü qışa hazırlayarkən, şuur altı, başa düşürsünüz, kalorini yeməklər, yəni ki, çalışırıq ki,
O bizdə yəni öz iradəmizdən baş vermir. Bəli. Orqanizma tələb eləyir, biz buna görə də kalorili yeməklər yeməyə başlayırıq. Bəli, bəli. Yəni demək istəyirəm ki, o bizdə o təbiətdən uzaqlardan, yəni bizim əzadlarımızdan qalan bir informasiyadır. Yəni o da təsir edir. Maraqlıdır, gənclərimiz necə qidalanırlar? Məsəl üçün, bizim bayaq qoşqar həkimimiz söylədi ki, səhər oyunda su içməlisən, idmanla məşğul olmalısan, idmanla məşğul olursan, amma günün hansı saatında? Ən çox səhər səhərlər. Acı qarına su içəndən sonra? Bəli, elə bir şey. Elə bir şey deyək ki, yəni, səhər yeməyi yeyəndən sonra idman. Çünki axşama yaxın üzrə enerji olmur. Yeməkdən sonra idmanla məşğul olmalı, hər hansı bir mənfi tərəf var mı? Ən azı 2 saat sonra idman etmək olar. Yəni, yemək dərhal yedikdən sonra idman olunması yəni, yanlışdır. Yəni, belə yüngül hərəkətlər, hər hansı rəqs elementləri, ayaq üstü hərəkətlər varsa, bunu etmək olar. Əgər ayaq üstü, məsələn, rəqs elementləri, qaçış, bunlar yəni, mümkün qədər olar. Bu da yəni, az hallarda. Amma ağır qantellər, əgər orada jim hərəkətləri varsa, qarın pres hərəkətləri varsa, yəni ümumiyyətlə qadağadır. Ən aşağı yeməkdən 2 saat sonra idman oluna bilər. Və bir də bayaq ki, suala da aydınlıq danışıqlar üçün rənglər, ümumiyyətlə payız fəslinin insanlar durumunda qidalanmasına, yəni bütövlükdə Yəni, hər fəsil özünə məxsus xüsusiyyətləri var. İnsanlar bu təbiətin qoynuna atılırlar və ona görə təbiətin qoynuna atıldıqları üçün, yəni o orqanizm bütövlükdə təbiətin qanuna uyğunluqlarına uyğunlaşır. Yəni, bu hökmən deyil ki, yəni payız olanda bu xəstələnməlidir, belə bir anlam yoxdur. Hökmən deyil ki, yaz olmalıdır, insanlar müalicə götürməlidir və orqanizm payızda... Həstəliyə başlamamış, mövsüm başlamamış müalicə götürmək lazımdır yəni, ki, həstəliyər düşər olmayasa. Orqanizmdə dəyişikliyə fərdi olaraq da götürülə bilir. Yəni, qış fəslində də insanların halı dəyişə bilir, narahat ola bilir və yaxud yaz fəslində də və yaxud yay fəslində də. Sadəcə mövsüm olaraq təbiətdə qanuna uyğunluqlar var ki, mövsüm olaraq yetişən meyvələr var. Mövsümü olaraq qida rasyonları var ki, bunlar məsələn qışda olmaya bilər, yayda var, qışda yoxdur. Yazda var, payızda yoxdur. Mövsümündə olmayan meyvələrin yilməyini tövsiyə edirsinizmi? Təbii ki. Meyvə olsun, tərəvəz olsun. Mövsümü yetişməyən hər hansı bir meyvələr, ərzaq məhsulları yeyilməsi də qadağandır. Yəni, lazım olsaydı, qarpız qışda yetişərdi da. Bəli. Əkilsin də bir dənə təbiətin qoynuna, qışın ortunu qışda bir dənə qarpız əkilsin ki, bu yetişsin. Deməli, yetişmirsə, müəyyən üsullarla saxlamaq üsulları var. Yəni, soyucularda, böyük ambarlarda saxlamaq üsulları var ki, amma bu artıq küllü miqdarda ola bilməz də. Yəni, çox az miqdarda. Bu da desert kimi. Kimisə könlünə, ürəyinə, haradasa, qəlbindən keçərsə, haradasa qışın ortasında bir qarpız yemək, o geçsin, bir dəfə yesin. Amma Külli miqdarda, yəni bu insan hər gün qışda, yayda yetişən mövsüm ərzaqları yeyilməsi təbii ki, yanlışdır. Ümumiyyəcə, dondurulmuş qidalardan çox istifadə edir. Ən çox xanımlar bunu çalışırlar ki, qışda artıq depolasınlar. Fərq etməz, bu tərəvəz dolur, meyvə dolur. Xüsusi paketlər var bundan ötürü. Topluyurlar onun içində vakumlu deyirik biz onları. Havasını tam çıxardıqdan sonra soyuducunu buzluğuna qoyurlar və uzun müddət orada qalır. Bu qidaların istifadəsi bizə hər hansı bir ziyan verirmi? Dilafruz həkim də söylədi ki, sağlam həyat tərzinə bağlı kitabı da var. Sizdən də şərh almaq istəyəcəm. Öncəliklə sizdən soruşmaq istəyirəm. Bu daxili orqanlarımıza, mədə, bağırsaq sisteminə hər hansı bir mənfi təsiri var mı? Dondurulmuş öncədən, vakumlanmış qidaların uzun müddət saxlanıldıqdan sonra istifadəsi. Yəni, ümumiyyətlə, dondurulma da dedikdə hər bir məhsulun saxlanma müddəti var. Ola bilməz ki, hər hansı bir ərzaq məhsulları lap dondurulmuş şəkildə olsun, yəni onun müddəti var. Bir ay mı, beş ay mı, üç ay mı, iki ay mı? Məsələn, badımcan, lobya, pomidor hətta,
çiyelek, bunların her birisini artık hazırlıyorlar kışa. Ya, ümumiyetle bu kısa müddette eğer bu istifade olunacaksa, dondurulmuş şekilde istifade edeceklerse istifade olunabilir, saklayabilirler. Ama ümumiyetle erzak mahsulları bu kulinarya aleminde dondurulması yoktur. Mesela bir günleri geçmişte bu soyducular yok idi, artık nofros soyducular var. Artık bu bir müddet ərzində o ərzah məhsulunu tərəvətli saxlaya bilir. Bir müddətdən sonra 10 gün, 15 gün, bəlkə də deyək bir ay, tam dəqiq deyə bilmərəm, ancaq müddət var. O müddətdən sonra artıq... Fərqli meyvə və tərəvəzlərdə fərqlidir bu müddət, səhv eləmirəmsə. Misal üçün, ən tez istifadə olunmağı tövsiyə olunan göbələklərdir. Dondurulmuş halda belə olsa, çox qısadır onun vaxtı. Çox qısa. Maksimum 2 həftə kimi bilirəm. Yəni, hər qidanın fərdi özünə görə, belə deyək, dondurulmuş olsa belə saxlanma müddəti var, ondan sonra istifadəsi tövsiyə olunmur. Bəli, ona görə də nə isə saxlamaq istedikdə, ona görə də onun birinci elmini araşdırmaq lazımdır. Bu, doğrudan da onlar bunu saxlamaq və ya saxlamaq olmaz və bir də bunun müddəti nə qədərdir və ona görə təbii ki, hər kəs öz işini görsə daha yaxşı olar. Dilafır Səkin, biz neyəyək, necə eləyək ki, sağlam qidalanaq? Çünki biraz işlərin çoxluğundan, biraz texnologiyanın inkişafından irəli gəlir ki, istəyirik ki, rahat olsun işimiz. Ona görə axşamdan qalmış yeməkləri də yeyirik, dondurulmuş qidalardan da istifadə edirik. Bəli, əvvəllər soyuducu olmayan bir zamanda sağlamlıq daha yaxşı idi. Çünki buradan kəsirdilər əti, buradan da yeyirdilər. Baxçadan almanı götürürdülər. Dərirdilər, burada da o daha effektlidir. Amma indiki zamanda bu biraz bizə çətinlik yaradır. Həm şəhər mühitində yaşayırıq, onlar bizə geç çatır. Amma bacaran qədər, məsələ, soyuducuya girməmiş bu şeyləri istifadə eləmək daha məsləhətlidir. Çünki onda mikroelementlər, vitaminlər, amin turşuların miqdarı azalır onun içində. Bizim bədənimizə lazım olan bir şeylərdir. Onlar. Hər bitkini isə, hər bir meyvəni yaxşı olar ki, öz mövsümündə yəsən. Çünki Allah Taala bunu belə yaradıb. Ki, məsələ, pomidor yayda yetişir, biz onu qışda yeyirik. Bizim, məsələ, ailəmizdə heç zaman, əgər sahədən pomidor qutardısa, bizim süfrəmizdə də olmur pomidor. Bəs bu bankalar ki, bağlayırıq, bankalar, biz meyvə şirələri olsun, bir dənə, turşular məsələ, olsun. İndiki zamanın evlatlarıdır, uşaqlarımız. Yəni, marketə getməsin deyə, o şeylərə aldə olmasın deyə, əlbəttə. Biz ancaq bir pomidoru bankaya bağlayırıq ki, qışda onlar onu sevirlər. Bir dənə meyvə onu. Şirələri, xeyr, meyvə şirələri, mürəbbələr bəli. Mürəbbələr var, bir də pomidor. Başqa daha nələr bir şeylər, olar, nələr olmaz, məsləhət bir... alacaq sizdən. Qısa fasiləmizə ayrılmalıyıq. Nəbzini izləyirsiniz, biz davam edirik. Mövsümü xəstəliklərdən bəhs edirik. Siz də 022-264-1212 telefon nömrəsə zəng eləyərək mövsümdə psixoloji, hər hansı bir depresiyadan şikayətiniz varsa, daxili orqanlarınızdan hər hansı bir probleminiz varsa və yaxud da allergiyalarla bağlı problemləriniz varsa, zəng eləyib suallarınızı studiyamıza, əyləşən həkimlərimizə, psixologumuza ünvanlaya bilərsiniz. Eyni zamanda Instagramdan sabahin.nebzi yazaraq da bizi izləyin. Elə şərhlərinizi yazın, biz də çalışacaq ki, efir müddəti ərzində şərhlərinizi səsləndirək və bugün geyimimə görə Lady Sharm-a təşəkkür edəcəm. Gəncə Mall-un 2-ci mərtəbəsində yerləşir Lady Sharm. Hər xanımın zövqünə uyğun geyimlər var, xüsusilə klasik, avantqard stili sevən xanımların üst tutması lazım olan məkanlardan biridir. Təşəkkür edirəm bütün kollektiv, başda Turan xanım olmaqla. Qoşqar bəylə, həkimimizlə biz danışırıq efir fasiləsi zamanı. Bəhs etdik ki, bu bəzi insanlar var ki, onlarda bəzən elə problemlər olur ki, ilıq sudan istifadə edirlər, amma mütləq şəkildə soyuducudan çıxarılmış su istifadə olunmamalıdır ki, xüsusilə gənclər ən çox sevirlər bu soyuq içkiləri. Bir də fərq etmir, bu yazda da olur, payızda da olur, qışda da olur. Biz soyuq içkilər xüsusilə dondurulmuş və donu açılmış suyu içməyi sevirik. Bunun bizim daxili orqanımızda hər hansısa bir fəsadı varmı, fəsad yaradırmı? Bir də ola bilirmi ki, elə, xüsusilə bu qrip, öskürək, bəs bundan qaynaqlanır.
yaydan çıxmışıq. Hələ ki o isti, o hərarət canımızdadır və istəyir ki, soyuq su içək. Amma mövsüm o mövsüm olmadığına görə mütləq şəkildə bir infeksiyaya tutuluruq. Bəli, çox sağ olun, doğru vurguladınız. Yəni, məsələ budur ki, birinci orqanizm səhv etmir. Əksinə, etdiyimiz səhvləri düzəltməyə çalışır. İkinci, təbii ki, orqanizmdə bünyələri canlı, cansız, yüzlərlə, minlərlə mikroblar var. Onlar yaşamaqda davam edirlər. Sadəcə onlar aktiv deyirlər, pasiv şəkildə həyat sürürlər. Və onlar müəyyən bir dövrdə insanların səhvlərini gözləyirlər. Nə vaxt səhv edəcək? Bu səhvlərdən biri də təbii ki, orqanizmə müəyyən şəkildə təsir etmək dolayısı yolla. Bunlardan biri də, yəni, temperatura uyğun, uyğun olmayan hərəkətlərin, hər hansı bir vərdişlərin olunmasıdır. Bunlardan da biri də, məsələn, soyuducudan çıxarılmış hər hansı bu suların, sokların, şirələrin qəbul olunmasıdır. Yəni, bu zaman təbii ki, orqanizmə təsir edəcək. Yəni, siz təsəvvür edin, bir dəmiri qızdırın və onun üzərində soyuq su tökün. Onu necə cızıldadığını görəcəksiniz. Yəni, bu orqanizm, əgər müəyyən bir 36-37-yə yaxın bir temperatura bədəni istiliyi, hərarəti olan bir bədənə hər hansı bir sıfır dərəcəlik, hər hansı bir deyək, soyuq bir mayenin verilməsi orqanizm üçün müəyyən şəkildə mənfi təsir göstərəcək və bu da orqanizmdə bayaq söylədiyim ki, pasiv həyat sürən mikrob və bakteriyaların aktivləşməsi üçün çox mümbit bir mühitdir. Bu orqanizmamızda olan pasiv həyat şərtində yaşayan bu mikrobları, bakteriyaları heç cür yox edə bilmirik. Mütləq şəkildə var bizim orqanizmamızda. Yəni, təbii ki, o var. Onlar da ancaq bizi hər zaman təqib edir. Onlar hər zaman bizi təqib edirlər. Dilafruz həkimlə davam edək mövzumuzu. Sağlam həyatdan. Mikrobların əksər bizim dostumuzdur. Çünki onlar bizim həyatımızda çox iştirak edirlər. Yəni ki, xüsusilə səhv etmirəmsə, bağırsaqlarda elə mikroblar var ki, onların tamamilə təmizlənməsi insan orqanizmasına ziyandır. İki cür mikrob var. Bir patogen, bir də yəni xəstəlik törətməyən, xəstəlik törədən mikroblar. Xəstəlik törədəni şərti patogen və qeyri şərti. Amma xəstəlik törətməyən mikroblar var, hansı ki, bizim qəbul elədiyimiz qidaların həzmində iştirak eləyirlər. Onlar olmasa, bizim həzmimiz düzgün getməz. Orqanizmamızda öz funksiyasını normal yerinə yetirə bilməz. Bu mikrobları saxlamaq üçün, məsələn, orqanizmin, yəni, bağırsağın florasını düzgün saxlamaq lazımdır. Çox antibiotiklərdən istifadə eləyəndə həkim bilir. Xüsusilə həddindən artıq bəli, çox istifadə olunur antibiotik. Bəli, İstər uşaq bəli, olsun, istər heç yaşlı həkimə olsun. Getmədən, heç xəstə deyil, mən insanlar tanıyıram, 37.2 hərarət olanda, yəni ki, heç yoxdur, deyir ki, mən profilaktik eləyirəm. Əvvəlcədən özünə antibiotikləri bəli qəbul edirlər. Bəs həkimin yazdığı antibiotik davamlı qəbul etmiyorlar? Çox yanlış bir fikirdir. Çox bəli. Həkimin yazmış olduğu hər hansı bir antibiotik var. Bunu davamlı, düşün, artıq xəstəliyin keçdi, sağaldın. Sonra bir də xəstəliyinə kimi eyni antibiotik istifadə edəmək. Həkimlər onu yazdır, məsələ 5-7 gün üçün. Bunlar əlinə resepti alandan sonra görür, yaxşı təsir elədi. Bunu ikinci dəfə, üçüncü dəfə özü gedir, alır. Bu çox yanlış bir şeydir. Yəni sonra orqanizmin pozulmasına, yəni göbələklərin əmələ gəlməsinə, dizbakterioz deyilən xəstəliklərin əmələ gəlməsinə, ümumiyyətlə immun sistemin düşməsinə, qaraciyərin funksiyasının pozulmasına gətirib çıxardır. O da müxtəlif xəstəliklərin, xronik xəstəliklərin əmələ gəlməsinə gətirib çıxardır. Antibiotikləri əvəz eləyən çox güclü, gözəl, təbii malicələr var. Yəni, ondan da yanaşı istifadə eləmək olar. Antibiotikləri ən vacib zamanlarda istifadə eləmək olar, qısa bir zamanda. Tez bir zamanda təsir göstərmək üçün. Sonra onu profilaktik eləmək lazımdır yenə də. Bəs bu, dedik ki, bağırsaqlarda elə mikroblar deyək ki, var ki, bunlar allergiya olmağımıza səbəb olur.
biz neyiniyək ki, o mikroplar təmizlənsin, yaxud da bakteriyalarda bunu siz daha düzgün vurğulayarsınız. Olan ümumiyyətlə parazitlər, bakteriyalar, helmintlər deyək, qurtlar, bəli, qurtlar, göbələklər, bəli, bunlar səbəb ola bilir. Buna endogen faktorlar deyirlər, yəni daxili faktorlar. Bir var, xaricdən qəbul olunan məsələ qidadır. Qida verə bilər allergiyanı, dərman verə bilər, kənardan daxil o iylər, ətirlər verə bilər, havanın dəyişməsi verə bilər, bəli, bu şeylər verə bilər. Nə, daşı əsəbin özü verə bilər. Amma bir də var endogen, daxili faktorlar. Daxili faktorlar, bax, sizin dediyiniz kimi, bağırsaqda olan bu problemlərdir. Qaraciyərin funksiyasının pozulmasıdır, əsəb gərginliyinin artmasıdır. Yəni, bu şeylər endogen, daxili faktorlardır ki, bunları qaldırır. Bunlar buna qazanılmadır. Bir var həqiqi allergiya. Həqiqi allergiya adətən genetik xarakter daşıyır, yəni irsi xarakter daşıyır. Uşaqlarda ilkindən özünü bir üzə verir diyatez şəklində. Neridermit, atopik dermatit şəklində, ya burun axması şəklində, bəli. Amma ata, ki, ana, nənə, elə insanlar da var ki, 25, 30, 40 yaşa çatıb, indi allergiya əmələ gəlibdir. Bu, onu özü qazanıbdır. Özünün, yəni qeyri-düzgün həyat tərzindən qazanıbdır. Qazanılma olur bunlar. Ki, o xəstəliklər əmələ gələndə bu verə bilir. İlkin ona görə də yenə də, birinci, o sahəni profilaktika eləməklə yanaşı, allergiya malicə aparmaq düzgündür. Onda deyə bilərikmi ki, artıq körpəlikdən allergiyası, yaxud da diyatezi olan uşaqlar genetik əldə ediblər bunu? Yoxsa onlar da ola bilər ki, hər hansı xaricdən qıda qəbul edərkən artıq orqanizma allergiya verməyə başlayar. Bəli, irsi faktorlar böyük rol oynayır allergiyalarda. Amma bu o demək deyildir ki, anada, atada varsa asma deyək, mütləq bunda da olmalıdır. Əgər o uşağı vaxtında profilaktika olunarsa, düzgün həyat tərzi seçilərsə, onda ola bilsin ki, heç olmasın. Hələsə yəni, dərman mühit şərait lazımdır. Düşmür ona. İndiki uşaqlar çox təəssüf bizim uşaqlar. Ancaq marketdən paketlərlə qidalanırlar. Bir də əllərinə bir belə telefon verirlər. Deyəndə ki, bunu Ayxanım vermək olmaz, deyir ki, yoxsa yemək bunu verməyəndə uşaq yemək yemir. Verirəm ki, ya sakit olmur, verirəm ki, sakit olsun. Ayxanım, bu ona çox ziyandı. Bilirəm, amma əlaç yoxdur. Uşaqlar yəni, manqurtlaşdırılır bəli, sanki. O da gətirir, bəli, az yaşlı uşaqlarda. İndi bizim əvvəllər məsələ deyirdik ki, 7 yaşda deyə 10 yaşda rast gəlirdik. İndi 10 aylıq uşaqlarda biz bronxial asmalara rast gəlirik. Çünki qeyri-düzgün qidalanma tərzi, qeyri-düzgün həyat tərzi keçiririk. Bu, allergik bir reaksiyadır mı? Bəli. Bronxial asma allergiyadan mı qaynaqlanır, yoxsa soyuq dəymə dediyimiz? Bəli, allergiya ümumi mövhumdur. Deyək ki, məsələ deyirik ki, gül, çiçək. Bu, ümumi bir mövhumdur. Çiçək adları başqa-başqadır. Allergiya da ümumi bir mövhumdur. Allergiyanın xəstəliklər onun altında birləşən xəstəliklər, məsələ, allergik rinit ola bilər, məsələ, atopik dermatit dəridə problemlər, eqzemalar, neyrodermitlər ola bilir bunun nəticəsində və onun nəticəsində ən ağır forması gəlib bronxial asmaya çıxır. Allergiyanın ən çox sevdiyi yer dəridir, burundur və bronx. Bu üç yeri çox sevir. Niyə bilmirik? Bu xəstəliklər ki, dəridə olanda onlar çox təlaş keçirirlər ki, bunu tez kremlər sürtürlər, onu içəri basırlar. Əslində, onun səbəbini axtarıb, o səbəbə görə malicə alsa, o gələcəyin asmasından xilas ola bilər. Yəni, belə bir şeylər var. Siz qeyd elədiniz ki, əsəbdən də olur artıq bu bəli, allergiyalar. Bəli, mən... Bəzi uşaqların özləri ilə əsəbi doğulurlar. Bu nə ilə bağlıdır? Bu uşaqlar nə yiyə bilər? Artıq telefon da yoxdur. Deyək ki, telefondan da istifadə eləmir uşaq. Bəli. Elə əsəbləşdirəcək hər hansı bir faktor da yoxdur. Uşaq əsəbidir. Hətta özünü belə vurur uşaq. Bəli, var. Var, elə bir şeylər də var. Ola bilər ki, ananın hamiləlik vaxtı həyat tərzi yaxşı olmayıbdır. Qidalanması, ondan sonra ola bilər ki, mühit yaxşı olmayıb, o çox əsəb keçirdi. Hamiləlikdə həddindən bəli. Artıq şirniyyət qəbul etmək. Bəli, düzgün deyil. Sitrus meyvələrlə qidalanmaq. Sitrus meyvələri, bəli. Onlardan çox az istifadə etməlidir. Məcə, o aslıdır mı? Məsələn, uşağın... İstəyirəm,
çok özür istedim. Daxil edilmeyen buradan aile faktörünü nezere almak lazımdır. Neden uşaq hele körpəcən ananın karnında olduğu hallarda belə bu el arasında deyimler var. Bunlar elə belə boş deyimler değil. Yani bunlar hamısı sınaqdan keçirilmiş, təcrübədən çıxarılmış deyimlerdir. Yani ananın kime bakması, necə bakması, ananın rəftarı, ananın rəftarı, atanın rəftarı, ailədə tərbiyə, bütün bunlar hamısı gəlir bir o körpədə formalaşır. Yani hökmən deyir ki, adam şirniyyət yedi, uşağı, yaxud acı yedi, onun uşağı acı olacaq deyə bir hiçbir şey yoxdur. Böyle şirin yedi ve acı yani yedi, uşağı acı dil olacaq. Yani insan əvvəlcədən şirin yesin ki, onun övladı şirin olsun, hamı onu götürür, uşağı başlatsınlar atıb tutmağa, yox belə bir şey. Ama deməli burada böyük bir faktor. Genetik bir faktorun üzerinde dayanır. Yani iller öncesi nesil boyu taşınan genetik kodlar var. Bunlar da tabii ki həmin o övladda özünü gösterebilecek. Ona göre de uşaq anadan olduqda bu dəlidir, bu ağıllıdır, bu niye böyle oldu? Bunu önceden artık o aile qurduqda her bir şeyi garantiye almak lazımdır ki. Artık... Eminim ki hal-hazırda xüsusilə hamilə xanımlar, körpə uşaqlı olan valideynler daha da dikkatle izleyip dinleyirlər bizi. Davam etdirəcək, kaldığımız yerden davam etdirəcək kısa fasilədən dərhal sonra. Efrimiz devam edir. Mövzumuz ise payız mövsümünde tutulabileceğimiz hastalıklarla bağlıdır. Bəs necə eləyək, necə tədbir görək? Artıq deyək ki, bu hastalıkları tutulduq. Necə özümüzü müalicə eləməliyik ki, qısa bir zamanda yaxşı nəticə elde eləyək. Belki sizin de suallarınız var bizə. 022 264 1212 telefon nömrəsinə zəng eləyərək sizə suallarınızı ünvanlaya bilərsiniz. Elə biz hamiləlikdə necə mövsümlə bağlı depresiyalar baş verir? Uşaqlar payız mövsümündə necə qidalanmalı? Aldılar. Elə hamiləlik, uşaqlıq dövründən danışırıq, mövsümdən əlaqəli olaraq təbii ki. Elə dedik ki, şirniyyatların özü, hamilə xanımlar da xüsusilə nə istəyirlər, yeyirlər. Deyirlər ki, o uşaq istəyir, biraz da bəhanədir. Kalorisi çox olan, həddindən artıq ziyanlı olan qıda turşular və xüsusilə hətta buna görə el arasında belə cinsiyyət tədbiqi belə eləyirlər. Sən turşu yedinsə, sən qızın olacaq, sən şirniyyat yedinsə, sən oğlun olacaq və s. Və biraz da atırlar, yəni bu deyimlərin boyunda xanımlar, fərq etmir elə, turşu olsun, şirniyyat olsun, bir çox ziyanlı şey. Məsələn, yumurta belə həddindən artıq çox yiyiləndə ziyan verir mən bildiyim qədərlə, amma həddindən artıq çox istifadə edirlər xanımlar bu yeməyi. Sonra da uşaq doğanda olur, allergiyalı baxırlar, atada yoxdur, dedi ki, genetik də əslində allergiya, amma baxırlar ki, atada allergiya yox, anada yox, nənədə yox, babada yox, uşaqda var. Bu hamiləlikdə qidalanmaqdan bağlı ola bilərmi qidalanmayla? Düzgün qidalanma anlayışında yani insanlar bütün qida rasyonundan istifadə edə bilər. Amma yerində və harda necə qəbul etməlidir. Bu daha önəmlidir. Yani insan bir insanı heç nədən təcrid etmək olmaz. İstər hamilə olsun, istər adi vətəndaş fərq etməz. Yani bütün insanlar düzgün qidalanma anlayışında bütün qidalardan istifadə edə bilər, etməlidir. Sadəcə istisnalar var. Yani biz pəhriz deyəndə, bugün Azərbaycanda ilk ağla gələn şey, ya doktor bir pəhriz deyəndə, insanlar başa düşdüyü şey nədir? Soyutma kartof, soyutma yumurta. Yani bu anlamına gəlir ki, yani güya pəhriz bundan ibarətdir. Yağsız yeməklər. Veyahut da yağsız yemək, bu bir pəhrizdir. Amma əslində pəhriz İnsan yiyerek özünü korumak demektir. Yani insan yiyecek ama neyi, ne zaman, harda yiyeceğini bilecek. Yani bütün qida rasyonundan istifade. Pehriz budur. Sadece nömre stollar var ki, nömre pehrizler var ki. Mesela onun pehriz, bir pehriz, iki pehriz nömreli stollar var ki. Bunlar müəyyən dövrlerde xəstəl, ağır xəstəliklər keskinleşme fazasında verilebilir. Mesela kısa müddətə. Yani deyək, əgər ona ehtiyacdırsan, bir həftə,
2 hafta, 3 hafta, 4 hafta bu şekilde verilebilir. Ama kalan hallarda yani bir insan bütün gıdalardan istifade edecek. İstisnalar neden ibarettir? Bir insanın müeyyen şekillerde gıda rasyonunda olan erzak mahsullerine karşı herhangi bir reaksiyası olabilir. Yani bunu hükmen yemek mecburiyetinde değil. Mesela deisitrus meyveler olabilir veyahut da herhangi erzak mahsulleri olabilir. Veyahut gile meyveler olabilir. Bunlara karşı eğer herhangi bir hassaslığı varsa yemeyebilir. Bu veyahut da yemek mecburiyetinde değil ve onu yemese bile onun için bir sıkıntı değil. Üzül istem. Ve sonda ise bir insanın şirniyat kabul etmesi bir sıkıntı değil ve onu o kadar kökeltmez. İnsan yiyerek kökelmir. İnsan aktifsizleştikte kökelebilir. Yani yediklerimizi yandırmır vücut. Belli. Yani ona yandırmır. Göre de bir insan eğer doğrudan da çeki almasın diye böyle bir isteği varsa mutlak o aktivliğini hayat tarzına devam etmelidir. Bir de gıda rasyonu. Eğer bir insan günleri bir defa gıdalanma var. Yani insanlar bir defa yemek istiyorlar ki bundan çekilerini saklasınlar güya. Ama aslında böyle değil. Bir defa gıdalanmak eksine 3 defa çeki almak demektir anlamına gelir. Ona göre de insan eksine az az yiyip tez tez yiyecekse o zaman çeki de hiçbir değişikliği olmaz. Yani gün arzında biz en azından 6 defa gıdalanmasını meslehet gördük. Deyirlər ki, insan ümumiyyətcə yaş aldıqca istər istəməz o yaşın da gətirdiyi kilo var. Nə qədər yesən də, yeməsən də dəyişmir. Mütləq şəkildə kilo alırsan. Misal üçün 20 yaşındakı bir xanım, 30 yaşındakı bir xanım yəni müqayisə edəndə görür ki, yox, mütləq şəkildə kilo almalı. Yəni belə bir reallıq varmı? Yaşlı insanlarda ümumiyyətlə hərəkət azalır. Müəyyən xəstəliklər üstələkləyir ya bir şeylər. Amma hər kəs ona üstün gəlməlidir. Məsələ, işçidirsə, səhər duranda deyir ki, vaxtım yoxdur. Tez, yəni, günah bunu, əslində yaşda deyil, hərəkətsizlikdədir. Mən bugün sizə təşəkkür edirəm ki, belə cavanlarla məni bir sırada gətiribsiniz. Mən də özümü bir cavan, biz yəni, təşəkkür cavan hiss edirəm ki, bunların yaşında. Bəli, yaş heç nə demir. Yəni ki, alimlər deyirlər ki, yaşlı qadın yoxdur. Çirkin qadın yoxdur, baxımsız qadın var. Baxımlı da deyəndə tək, məsələ, dırnaqlarını uzatmaq, məsələ, qaş çəkmək, bunlar da lazımdır. Amma daxili təmizliyə, ondan sonra sağlam həyat tərzinə əməl edə-edə həm də xarici görünüşümüzü gözləməliyik, həm də daxili. Sadəcə səhər durub səhər yeməyini qoyanda, məsələ, deyək ki, bu kitab stolun üstündədir, bu açıq. Bunların hamısını götürüb bir stolunu düzgün ondan ləzzət almağı bacarasan. Yəni, stolunu bəzəməlisən ki, burada otururam, özünə hörmət əlamətidir və o iştahın gəlməsini. Çox adamlar deyirlər ki, səhər duranda mənim iştahım olur. Mən heç vaxt illərlə səhər yeməyi yemirəm. Səhər yeməyi sağlamlığın ağacıdır. Onlar niyə yemirlər? Axşam olanda möhkəm doldururlar mədələrini. Gecə internetdə olurlar, səhərdə gec qalxırlar, onların iştahı da olmayacaq, halsız olacaqlar, başları ağrıyacaqdır. Əslində düzgün qidalanmadıqlarına yəni, görə acmırlar. Həyatın ritminə, təbiətin ritminə düzgün əməl eləmək. Əgər gündüzsə, səhər açılıbsa, yenə homeopatiyaya gedirəm, səhər yeməyi 7 ilə 9 arasında. Çünki mədənin ən aktiv vaxtı bu vaxtlardır. 7 ilə 9 arasında mədə saatidir. Bu saatda az çox bu mədəsini yəni, qıdalanmalıdır. Səhər yeməyi niyə deyirlər? Sağlamlığın ağacıdır ona görə. Axşam yeməyini yeməsə də olar. Məsələ, axşam yeməyi olar ki, saat 6-ya qədər, 6-dan sonra düzgün deyil. Əgər ki, məsələ, iştahı gəlirsə, yüngül bir meyvə. Gecənin yarısındakı iştah gəlmədi, yemədi. Bəli, yüngül bir qatıq, yüngül bir dənə pomidordan bir şey. Deyək ki, acılığa dözüm olmayan bir insan acır saat 12-də. Nə ilə qidalansın ki, ən azından çox ziyan olmasın. 12-də acmaq o patoloji acılıqdır. Ola bilər indi mədə yarası olur bəzi insanlarda. Ya mədənin turşuluğu yüksək olur. Ya da ki, elə özünü elə alışdırıbdır. Ən çox alışdırmadan çox şey asıldı, alışıbdır. Mən bu kitabda da yazmıyorum. Heç nəyin aşırısına getmə. Yəni, aşırı bu həm də ki, ona elə bil adət eləyiblər.
12'de evet. Bu yiyip yat verdi şeyliflər. Ya evi yiyip yatmalıdır bu. Eğer bir ay... Çox uşaqlara da bunu deyirlər. Uşaq yatmamışdan əvvəl qarnın çox doyur ki, rahat yatsın. Yok. Bunu da qeyd edirlər. Bəli, indi uşağa eybi yoxdur, uşaq körpədir. Körpələrə eybi yoxdur ama... Yani təməlimiz o cür qoyduraq sanki. Yok, yani, bu düzgün deyil. Düzgün deyil. Mədə sadı yoxdur gecə vaxtında. Mədənin əvəzinə ürək əziyyət çəkir, başqa bir orqanlar əziyyət çəkir. Mədəmiz yüklənə də bilər orqanlar. Bəli, onu yükü çıxır o birisi orqanlara. Ona görə də həmişə əzgin olurlar o insanlar. Çoxu məsələ dönə bilir. Eləsi də var ki, deyir ki, mən həyata nəyə üçün gəlmişəm, yeməliyəm. Yemək üçün gəlib bu insan, qoy yesin, nuş olsun. Bir əlavə də onu demək istəyərdim ki, yəni burada... ümumiyyətlə, burada gecə növbələrində çalışan insanlar var. Yəni, axşamlar işləyən insanlar var və yaxud da gecə çalışan, dərs oxuyan, kitab oxuyan tələbələr var. Yəni, ona görə də əgər hər kəs yəni, saat 1-dən, 2-dən, 3-də yatma belə bir işləri məcburdursa, o zaman saat 11-də mütləq yeməsi lazımdır. 11-də. Bəli, bəli. Saat 10-da... Mən adamları tanıyırım. Gecə saat 3-də qalxıb yemək yiyirlər. Gözləri açılmır, amma yemək yiyir. Amma məsələ orada, yəni o gecə acılığı deyilən, qurd acılıq deyilən bir və eyni zamanda gecə acmaları var ki, bu bir patoloji dəyişikliklərə əlamətdir. Əsasən, mədə 12 barmaq xoraq xəstəliklərində bu gecə acılığı deyilən bir hal var ki, bəzən o ağrıların fonunda durub yemək yeyirlər və yaxud nəsə bir şeylər... Bu əslində xəstəlikdir, gecə oyanıb yemək yemək. Belə yəni, deyə bilərik. Onu ağrının fonuna, bəzən ağrı olur, artıq o alışqanlıq fonuna keçir. Yəni, onlar bir şeylər ağzına atandan sonra həmin adamlar rahatlaşırlar. Və o, əsasən bu da bir 12 barmaq xoraq xəstəliyinin simptomlarından biridir. Yəni, bu patoloji tərəfdən bir də vərdiş olma da var. Təbii ki, artıq insanlar buna adət ediblər. Məsələn, durub nəsə yiyirlər, amma əksəriyyətən bu bir patoloji bir prosesdir. Amma normal halda hər kəs dərslər hazırlaşarsa, gecə növbələri olursa, mütləq belə hallarda saat 11-də mütləq normal qidalanmalıdır. Amma necə qidalanmalı? Yəni, elə plov olsun, dolma olsun, yağlı, necə gəldi, yeyirikmi, yoxsa mütləq şəkildə doyana qədər, üzr istəyir, yemək olmaz, doyana qədər. Doymamış əlini çəkməlidir ki, mədədə müəyyən qədər bir yer qalsın. Ümumiyyətlə... Bir yarım saatdan sonra o doyumu hiss eləyəcək özü. Çünki beynə çatmır əvvəlcədən ki, mən doymuşam. Beynə siqnal gəlir ki, açdı. Doyur, amma beynə gec çatır ki, bu doyubdur. Yarım saatdan sonra o bir tikə belə götürmək istəməyəcəkdir, sizi inandırıram. Yani ki, bu beyin... Bax, burada siz qeyd etdiniz ki, beynə çatmamaqdır, siqnalın çatmamaqdır. Bu, emosional durumundan uca artıq əlaqədərdir. Yəni, əgər insan, indi bir ki, çoxunuz da bilsiniz, əgər insan stres, depresiya vəziyyətindədirsə, o başlayır daha çox yeməyə və o stresini, o boşluğu o yeməklə doldurur. Daha çox şirniyyətdir, hər bir şeydir. Yəni, demək istəyirəm ki, vəbşə, ümumiyyətlə, sağlam olmaq üçün hər tərəfli. Birinci, insanın emosional durumu rahat olmalıdır. Daxili aləmi rahat olmalıdır ki, və hər bir işim, işdə mi deyim, ailəsində mi deyim, fiziki durumu da onda da rahat olur. İlk olaraq bizim daxili aləmimizdə, içimizdə rahatlıq yəni ki, əldə etməliyik. Bu payız mövsümdə depresiyadan danışırıqsa, mənə maraqlıdır ki, uşaqlar da payız mövsümdə depresiya düşə bilirlərmi? Depresiya deməzdim, siz depresiya yox, aqresiya hissi, qıcıqlanma hissi. Çünki bayaq qeyd etdiyim kimi, yəni uşaqlar bu vaxtı daha yorğunluq olur, pasivlik olur. Yenə də bunun səbəbləri bir çox ola bilər, çünki hər birimiz individuallıq, fərdiyik. Yəni uşaqlar da hər biri fərdidir, özünün xüsusiyyətləri var. Yəni ki, yaş kateqoriyaları var, özünü duyan, əsəbi olan, iştahsızlaşan payız mövsümündə. Bəli, bəli, elə bir hallar da olur. Bu nə ilə bağlıdır? Ətrafındakı ona münasibətdən mi? Uşaqlarla bağlı desək, yaş xüsusiyyətlərə gərək bölək, yeni yetmə dövrüdür, məktəbə qədər dövrüdür, baxsa dövrü təzə birinci sinifə gedən vaxtıdır. Yəni, burada bir səbəb ola bilməz. Burada bir neçə səbəblərdir. Burada fiziki durumdur, burada ailədəki durumdur, burada düşdüyü yeni bir mühütdür.
Yəni elə olsun ki, birinci sinifə gedən uşaqlar üçün bu adaptasiya dövrü deyilən bir şey var, uyğunlaşma dövrü. Bu uşaq üçün çox vacibdir ki, o düşdüyü mühit, ətraf, müəllimənin yanaşması. Bəzi uşaqlar deyir ki, aktiv uşaqdır, elə yaxşıdır ki, kimin yanında qoyuram, dayanır, insanlarla ünsiyyətdə olmaz. Amma bəzi uşaqlar əksinə, qaçırlar insanlardan. Bax, bu da fərdi xüsusiyyətlərdən asılıdır. Çünki biz hamımız fərqlidir. Elə bir uşaqlar var ki, daha çox az danışır. Burada nəzər yetirmək lazımdır ki, bu daha çox, məsələn, az danışan uşaqdırsa, yəni ki, daxildə analiz edən bir uşaqdır, yəni özünə qapanmasın, yəni buna imkan verilmək lazımdır. Ona görə də burada valideynlərin, mamanın rolu daha çoxdur. Belə psixologiyada belə bir şey var ki, uşaqlar bizi eşitmir, uşaqlar bizə baxır. Yəni ki, bizdən götürür daha çox. Uşaqlar ailənin, valideynlərin güzgüsüdür. Uşaq evdə vəziyyət, durum, münasibət, həkim qeyd etdiyimiz kimi hər bir şey uşağımızdır. Yəni ki, sizin uşağınız sizə oxşuyubdur. Yəni sizin evdəki hər bir şeyi götürübdür, belə deyim. Onda belə deyə bilərik ki, duyğusal hər mövsümə həddindən artıq tez reaksiya verir. Hətta allergik uşaqlar belə daha gələcəkdə tez depressiya düşürlər. Ola bilər, bəli. Gələcək üçün belə deyək də o təməli var. Daha çox emosionaldılar, daha çox həyəcanlıdılar. Onsuz da bu fərdi xüsusiyyətlərində bu o var, təbiətdən gələrək də. Və düşdüyü mühitdə əgər onu, yəni ki, orada mənfi reaksiyalar ola bilər, yanaşma fərqli olarsa, uşaq təbii ki, ya qapanacaq, ya daha da agresiv, hiperaktiv olacaqdır. Yəni belə bir. Bəli, mən düşünürəm ki, allergik olan insanlar, yəni körpəlikdə allergiya ilə bağlı olan insanlar, mən uzun müddət belə görmüşəm, daha böyüdükdə belə böyük zamanlarında belə agresiv olurlar. Yəni depresiv olmurlar, əksinə agresiv olurlar. Yəni allergik tipli, yəni tam allergiya olan insanlar təbii ki, ən isə agresivliyi bunlardan. Üzür istəyirəm, Arz xanım. Mövzumuz davam edəcək, müzakirəmiz davam edəcək. Qısa bir fasilədən dərhal sonra. Efirdə müzakirəmiz davam edir. Sözümüz Arzu xanımda bitmişdi. Davam edirik Arzu xanımla. Aqressiya ilə bağlı danışırdıq. Qeyd etdi, bəli, amillərdən biri agresiv olmağın, yəni allergiyanın rolu var. Qidanın var mı bəs agresiv olmağımıza səbəb olmaz? Bunları o modifikasiya olmuş yeməklər ki, qida ərzaq məhsulları var. Modifikasiya indi çox şükür ki, bunlar artıq qadağa çərçivəsindədir. Amma illər öncə belə bir modifikasiya olunmuş, yəni ərzaq məhsulları ki, tərkibində, ərzaqların tərkibində var idi. Təbii ki, bunlar ola bilər ki, mənşəyə bilinməyən hər hansı bir şeylərdir. Onun hələ elmi araşdırması yoxdur. Amma bunlar durumu çərçivəsində agresivlik verə bilər. Amma ümumiyyətlə, yemək yedikdən sonra agresiv olsun, hələ belə bir hallarla rastlaşmamışıq. Amma ümumiyyətlə, psixoloji durumunda sıxıntı olan insanlarda təbii ki, onun üçün fərq etmir. İstər yemək zamanı, istər yeməkdən əvvəl də bu agresivliklər müşahidə olunursa, artıq bu yəni bir psixoloji duruma bağlı olan bir məsələdir. Bizim gənclərimiz əyləşib. Mənə maraqlıdır, çox olunmur ki, depresiya düşmüşsünüz və bu zaman kimdən necə dəstək almışsınız? Bəlkə də heç fərqində belə olmursunuz. Olurmu sizə də mövsüm dəyişəndə əsəbilik, hər hansı allergiya, psixoloji durumunuzda hər hansı bir dəyişiklik? Biz psixoloq adı çəkilən kimi çox təəssüf ki, bir çox insan fikirləşir ki, yəni mən əqli inkişafım yerindədir, mənim heç bir problemim yoxdur, yox. Yəni mövsüm dəyişən zamanda elə hisslər ola bilər ki, görsün ki, sənə yaddır. Özünə həddən artıq kədərli hiss edirsən, yatmaq istəyirsən, bayaq psixoloqumuz vurğuladı. Yəni belə bir hallarla qarşılaşmışsınız mı heç? Samir, sizdən başlayaq. Əsəbilik olur. Çox vaxt əsəbilik olur. Mövsüm dəyişən zaman mı, yoxsa ümumiyyətcə xarakter olaraq əsəbilik? Yox, həm xarakter olaraq birəzi var, həm də biraz mövsüm dəyişəndə ümumiyyətcə olur. Ətrafınızda necə olur sizinlə münasibət? Deyək ki, istərsəniz bunu öz daxilimizdə yalnız yaşamırıq ki, ətrafımızdakı insanlarda bunu əks etdiririk. Bəzi insanlara əsəbi oluram, bəzilər üzrə olmaz da, yəni o insana əsəbi olmaq olmaz. Yəni bəzi insanlara əsəbi oluram. Məsələn, dostu, ya Ərkin özünkilərə mi çatır? Amma evdəkilərə biraz daha. Yoxsa, bir cilə hər kəsə qarşı, məsəl üçün, bu insanı sevmirsən,
o səni qıcıqlandırır və ona belə sərt davranırsan. Yox, sevmədiyim insan, yəni ünsiyyət olmuram, üzbəyüz olmuram, yanımda olmuram. Bəs özünü necə bunlardan xilas edirsən ki, bu əsəbilik səndən uzaq olsun, insanların münasibətini korlamasın, sevdiklərini incitməyəsən? Özümü belə deyək də, yəni cilovlaya bilirsən. Yəni saxlaya bilirəm özümü. Yəni, mütləqdirmi ümumiyyətcə bu hallarda həkimi müraciət eləməsi gənclərin? Yaqud səndən alım şəhərə əvvəlcə? Həkimi müraciət falan etmirəm. Sən danışarkən belə, indi psixologumuz da ayaq şəhərinə danışarkən belə, insana gəl, heç belə əsəbilik yox. Yox, əsəbilik çox var. Çox sakin, mülayim xasiyyətdir. Depresiya da var. Əsəbilik məndə mövsüm dəyişiklidir. Hər zaman məndə əsəbilik Xarakter olur. Gənclərimizin əksəriyyətində bu problem var. Bəli, həyat tərzimdə yəni əsəbilik var da, hər şeyə tez əsəbləşə bilirəm, tez reaksiya göstərə bilirəm. Depressiyada tez düşə bilirəm, amma geç çıxıram. Nədən qaynaqlanır bu depressiya səndə? Məsəl üçün, nə olanda depressiya düşürsən? İşlərin yolunda getməyəndə, mövzum dəyişəndə? Bəli, işlərin yolunda getməyəndə depressiya düşürəm ki, demişdəm, yolunda getmir. Bir də hava ilə əlaqəli olaraq depressiya düşürəm. Günəşli hava olanda çöldə gəzmək istəyirəm, amma hava yağışlı, tutqun olanda evdə oturmaq, yatmaq istəyirəm, televizora baxmaq istəyirəm. Bu zaman depressiyaya düşürəm. Amma hava günəşli olanda çölə çıxıram, gəzirəm. Depressiyada olanda kimdən dəstək alırsan? Ən çox yəni anamdan. Necə? Yəni sadəcə motivasiya mı eləyir ana səni belə, sevgisi ilə, şəfqəti ilə? Yəni üzümü güldürür, əyləndirirəm. Yəni psixologa müraciət eləmək düşünmüsənmi heç? Onda yox. Mən baxır da indi vəziyyətimə baxır. Əgər pis olanda müraciət edə bilərəm. Özü-özlüyündə mən elə gəlir ki, yaqud dəyərləndir, fikirləşir ki, yox, mənim durumu o qədər ciddi deyil, psixoloqa ehtiyac yoxdur. Çünki biz depressiya dedikdə bu ciddi bir xəstəlikdir. Sadəcə olaraq əhval ruhiyyəsinin aşağı düşməsidir. Yəni neqativ emosiyalar olmazdır. Əgər bu depressiya da olsa, depressiyanın bir çox növləri var. Yəni uzun müddətli davam edən, hətta depressiv vəziyyətin sonu belə özünə qəsd etməyə də gəlib çıxardır. Amma depressiyada olsam da ətrafımdakı insanlara bildirmirəm. Üzüm gülür, yəni elə bilirəm ki, şənəm. Amma yaxşı bir haldır mən. Bayaq da qeyd elədik ki, bəzi insanlar əks elətdirir bu əsəbiliyi, aqresiya. Bəzi insanlar daxilində çəkir bunu. O çox pisdir, həqiqətən. Yəni, pis təsir edir və ona görə də negativ emosiyalarını insan daxildə çalışıb saxlamamalıdır. Yəni, çıxartmalıdır. Çıxartma növləri də fərqlidir. Yenə də insanın özündən asılıdır, yəni onu çıxartmaq. Elə bir insanlar var ki, hansısa fiziki bir iş görərək negativ emosiyalarını, yəni ki, o negativ emosiyalar deyəndə siz əsəbilik deyən aktiv olmaqda ya enerjidir. Negativ bir enerjidir. O çıxmalıdır insandan. Onun üçün də fiziki bir hərəkət məsləhətlidir görmək, duş qəbul eləmək, çıxıb çöldə gəzmək, yəni əgər hava pis olanda gəzmək də istəmir. Hə də o da var. Mən gəzirəm. Elə olanda. O yenə insandan asılıdır. Görürsüz, yağışlı çətirlə gəzirəm. Heç payız mövsümü sevirsinizmi? Payız mövsümü mən deyərdim ki, yay mövsümünü sevirəm. Amma hər fəslin öz gözəlliyi var. Bayaqdan biz negativlərdən danışdıq, xəstəliklərdən, sonra nə bilim depressiyadan, ruh düşkünlüyündən, pessimizmdən. Amma indi gəlin bundan çıxmaq yollarına baxaq. Ki, nə etmək lazımdır ki, cavan qalaq, nə etmək lazımdır, sağlam qalaq, nə etmək lazımdır, ruhumuz həmişə yaxşı olsun. Ruh yaxşı olan yerdə həmişə sağlamlıq olur. Mən tövsiyə eləyərdim, məsələ, səhər yuxudan durdun, bir özünə sabahın xeyirdir, özünə, özünü sev. Durdun, baxdın ki, günəş çıxıb, nə gözəldir günəş. Ya bir gül açıb, ya bir kiçik bir şeydən özünü sevindirməyə çalışır. Əsası, sağ-salamat günə başlayırıqsa, əlimiz, ayağımız tutursa da kifayət deyilmi əhvalımızı xoş olmalı? Yuxudan durdunuz mu, ətrafınıza bir sabahın xeyir deyib bir gülümseyin, gülümsəmək. Hər insanı inandırım, deyim ki, pulsuz bir dərmandır insanlara gülümsəmək. Ətrafına və özünə çox, çox xeyirlidir. Yuxudan durdun, bir 10 dəqiqə səhər idmanı elə, yaxşı olar ki, musiqi altında elə, sevdiyim bir musiqini. Məsələ, mən tövsiyə eləyərdim, tövsiyə eləmək deyil, kimin ürəyi istəyir. Məsələ, mən bu yaşımda gedirəm xan bağına, xan bağında quşların səsini yazmışam telefona. Məsələ, gedirəm çay qırağına, o çayın şırıltısını yazıram. Yağış yağır, yağışın şırıltısını. Məsələ, uşaq gülür, o gülüşü mən yazıram. Sonra onları özüm üçün qururam. Nə qədər adama ləzzət eləyir, məsələ, hər kəsə. Bula inandırım sizə, telefonumda var, istəsəniz. Mən onun birini qursam, hamınızın əhvə ruhiyyəniz bu payız mövsümündə yaxşı olacaqdır.
Yani ki bir de özünüzü sevdiğiniz bir musiqini. Mesela indi gençler o kadar klasik musiqiye önem vermirler ama klasik musiqini hoşladığımdan klasik musiqiyle səhər idmanı eləyirəm. Baxmayaraq ki işə gedəcəm, tələsmirəm. Çünki 10 dəqiqə heç nə eləməz. 10 dəqiqə insan özünə bir vaxt ayırmalıdır. Sonra səhər yeməyinizi yiyin, nuş olsun. Sonra hər kəs qapıdan çıxanda uğurlar. Uğurlar diləyin. Bir xoş əhval-ruhiyyə. Həyatda o qədər gözəl şeylər var ki, həyatın yaxşı tərəfinə baxın. Məsələ bir yaşlı qadın deyir ki, doktor, mən o qədər sevirəm, bayaq rənglərdən danışdı. Qırmızı rəngi o qədər sevirəm. Bunun erkən vaxtı nəsə bir bədbin bir hadisə olubdur. Bu, qırmızı geyinmir. İndi de o qədər ürəyim istəyir ki, deyir, elə bilirəm ki, onu geyinsəm mən xoşbəxt olaram. Deyirəm, niyə geyinmirsən? Bunun rəngi psixoloji də bir səbəbi ola bilər. Çünki bəzən insan olur ki, çox tünt rəngləri sevir insan. Yox, bu deyir, mən sevirəm. Amma yaşlı olduğundan mən onu giyinə bilmirəm ki, ətraf məni qınıyar. Deyirəm, sən ətrafa bir pislik eləmirsən ki, sən qırmızı geyinəndə. Ətraf səni niyə qınasın? Nəyə görə? Yəni, əgər sənin ondan kiməsə pislik gəlirsə, giyinmə. Bu sənə fərəh gətirirsə, niyə giyinməyəsən? Kim onu qadağan eləyib bizə? Hansı kitabda yazılıb, hansı alim deyib? Yəni, belə bir şeylər var. Ən çox ətrafın qınağından məsələ şey olmaq lazımdır. Yəni, kənar olmaq lazımdır. Yaxşı işlər görəndə... Bir ki, rəngin görəndə, cinsiyyəti və yaşı bəli, olmaz deyirlər. Mən tamamilə bu fikri də arxasındayım. Bəli, niyə görə də olmasın, yaşıma görə qırmızı giyinməyim? Niyə xaricdə, məsələ başqa ölkələrdə? Bu qadınlar hər rəngə geyinirlər. Çünki mentalitetimiz fərqlidir və başqa bir amillər var. Bunun yaxşı cəhətini, yaxşı tərəfini götürmək lazımdır. Mentalitet əgər bizə ziyan verirsə, bizim arzumuzu içimizdə saxlayırsa, bunu yaxşı tərəfini götürmək lazımdır. Pis tərəfini atmaq lazımdır əzizlər. Bu bəzən çətin olur. Niyə çətin? Çünki qınaqdan qorxuruq. Ostrovski demiş ki, o zaman yaşamaq lazımdır ki, onda yaşamaq mümkün deyil. Deməli, biz də qalib gəlməsək, biz psixologlar, həkimlər, belə aktiv insanlar qalib gəlməsək, bunu təqlid eləməsək insanlara kim eləyəcək? Heç kəs. Əlbəttə ki, hər kəs istəyir sevinsin, hər kəs istəyir xoşbəxt olsun, günü yaxşı keçsin, fərəh olsun. Fərəh olmayanda çörək də elə bir şey kəsb eləmir. Əsas insana fərəh lazımdır. Hər birinizə fərəhli günlər arzulayıram. Hər birinizə səhəriniz fərəhlə açılsın, yəni xeyir işlərlə açılsın. Özünüzü məsələ şənləndirə bilərsiniz. Hər bir kiçik şeydən, yəni bu qədər. Arzu xanım, meditasiya necə? Bizim psixologiyamızın daha yaxşı səviyyəyə gəlməyinə, depresiyadan qurtulmamıza kömək eləyirmi? Elə Dilafruz həkim qeyd elədi ki, musiqi səsi, quş səsi, çay səsi, elə bunlarla da insan özünü meditasiya eləyərək ruhunu təmizləyə bilir. Bəli, meditasiyanın və psixologiyada yəni çox önəmli bir rolu var. Sadəcə olaraq bu, yəni belə deyim də, indi biz Gəncə şəhərində yaşayırıq, Gəncədən danışaq, reallıqdan danışaq. Meditasiya deyiləndə, yəni bu haqda marifləndirmə çox azdır. Bunu bilən insanlar artıq uca bilirlər nədir və müraciət edirlər və bununla məşğul olurlar və meditasiyanın yəni, təsiri çox böyükdür həqiqətən. Payız fəsildə deyəndə bəyək negativdən danışdıq daha çox, yaxşı tərəflər də çoxdur. Çünki payız fəsili olmasaydı bizim gözəl əsərlərimiz olmazdı, şeirlərimiz olmazdı. Yəni, bir çox yaradıcı insan üçün elə əslində bəli, hər şey payız fəsilindədir. Yəni, sevgidir, eşqdir, yenə də bu mövsümə aid olur, romantikada, bəli. Yəni ki, hətta rəssamlar da bu mövsümə çox önəm verirlər. Yəni, bu emosional durumunla əlaqədərdir insanın. Ona deyə bilərik ki, sevən insan üçün, sevilən insan üçün, sevgisi qarşılıqlı olan insan üçün payız mövsümü yaxşı keçir. Hansı ki, o insanda bir boşluq var, sevilmir istədiyi qədər ya da sevdiyi tərəfindən sevilmir. Bu, təkcə gənclərin bir-birini sevməklə geçmir söhbət. Atadan, anadan, uşağın aldığı sevgi olsun, evladından, valideynin aldığı sevgi olsun. Ətrafındakı iş mühitində insanlardan istədiyi münasibəti görməyən insanlar belə deyək ki, payız mövsümdə daha çox depresiyaya düşürlər. Amma mən çox yaxşı belə bir enerji aldım Dilafruz həkimdən. O qeyd edir ki, hər işin müsbət tərəfini götürməliyik. Yəni, məcbur, yəni bir insanı hər kəs sevə bilməz. Bu, real deyil. Bəli, Göte deyib ki, kim ki
hamıya yaxşı görünmək istəyir, o axmaq adamdır. Kitabda da yazmışam. Sonra depresiyadan çıxmaq yollarını yazmışam. Orada bəli var. Sonra afirmasiyalar var. Özünüzə gözəl afirmasiyalar eləyin. Afirmasiya nədir? Bizim düşüncəmiz dediyimiz sözlərdir. Bunun neqativ yox, həmişə pozitiv tərəfinə baxmaq lazımdır. Orada da, məsələ, xoşun gəlməyən biriniz doğrudan da deyək ki, o pis insandır. Amma ona nəsə içində bir lənətlərmi deyirsən, ya da deyirsən ki, Allah işini kəssin. Əvəzinə desən ki, Allah şəfanı versin. Bu, elə bil, özünə demiş olursan o şəfanı. Çünki bu sözlər kosmosa qalxır və bizim özümüzə inir. Biz ağzımızdan hansı söz çıxsa, beynimizdə nəyi düşünsək, o da varıq. Bizim gələcəyimiz bizim düşüncələrimizdən asıldır. Əgər düşüncələrimiz pozitiv olarsa, hər şeyimiz yaxşı olar, inşallah. Mən, məsələ, bir şeyi çox belə üstündə düşünmüşəm, bunu heç yanda da deməmişəm. Amma indi deyəcəm, məsələ, bizim mahnılarımızda musiqimiz çox gözəldir. Bəlkə dünyada bizim musiqi qədər təsirli biri yoxdur. Amma musiqinin sözlərini çox ağır sözlər götürürlər. Öldüm, yandım, nə bilim, belə sözlər. Bir dənə bizim Qarabağ şikəstəsi deyir ki, əzinəm Qarabağı, itirdim tülək tərlan, əyağında Qarabağı. Biz bunu o qədər afirmasiya elədik ki, o qədər dedik yana-yana ki, itirdik. Bəli, demək olmaz, deməli ki, Qarabağ bizimdir. Bəli, bu, yəni, bir kiçik bir epizoddur. Eləcə də özümüzə dediyimiz, heç nəyə deməyək ki, bəlkə, görək, nə bilim. Bu sözlər işləmir. Şikayət işləmir heç zaman. Onun zaman əslində, nə eləməliyik? Optimist, təbəssüm eləməliyik. Optimist, bəli, təbəssüm. Hal-hazırda da pasiyyə təbəssüm eləməliyik. Bəli, aktiv olun, negativ insanlardan uzaq olun, negativ işlərdən. Kepəz televiziyasının efirində sabahın nəbzi öz axarı ilə davam edir. Bugün mövsümü xəstəliklərdən, xüsusilə payız mövsümündə tutula biləcəyimiz xəstəliklərlə necə baş etməliyik, özümüzü necə müalicə etməliyik, ümumiyyətcə günə necə başlamalıyıq ki, bu mövsümün depressiyasından uzaq olaq bu mövzu ətrafında danışırıq. 022-264-12-12 telefon nömrəsə zəng eləyərək siz də suallarınız varsa bizə ünvanlaya bilərsiniz. Ola bilər ki, şikayətləriniz də var, özünüzlə bağlı bu mövsümün sizdə yaratdığı mənfi təsirlərlə bağlı. Paylaşın bizimlə, bizə çalışacaq ki, sizə elə efir vasitəsilə köməklik göstərək. Studiyamızda da elə müzakirəmiz davam edir. Efir arasında o qədər belə mövzu olur, danışırıq ki, efirə qayıdandan sonra artıq bilmirik ki, biz izləyicilərimizlə nöqtəni sona harada qoymuşduq. Elə mən bayaq söylədim Qoşqar həkimə ki, su əsər-əsər su içməkdən bəhs edir və deyirlər ki, o suya belə xoş arzularını deyəndə, xoş diləklərini deyəndə o kainat bunu qəbul edir və qısa bir zaman sən o arzun belə reallaşır. Təbii ki, həyata keçə biləcək arzudursa. İndi bilmirəm, o suya o sözləri, diləkləri deyib içmək lazımdır, yoxsa qalsın o su orada? Hər halda belə bir deyim var, deyir, yaxşı söyləyək, yaxşı olsun. Belə bir deyim var. Yəni, nəyəsə, ən azından yaxşı tərəfini birinci qəbul etmək lazımdır, sonra pis tərəfini keçmək lazımdır. Yəni, həyatda da, məsələn, adi bir hadisələrdə birinci insan o hadisənin pis tərəfini və yaxud da bir gün hər hansı bir yerə getdiyimizdə biz uğurlu tərəfini düşünüb bu şəkildə irəliyə gediriksə, bu daha yaxşı faydalıdır. Əgər onun qorxunç tərəflərini fikirləşsək, yox, belə olacaq, bəlkə getdiyin yolda qabağına kim çıxa bilər, nəsə çıxa bilər. Bu kimi düşüncələri ilk öncə düşünüb addım atsaq, təbii ki, bu biraz psixoloji cəhətdən bizə sıxıntı yarada bilər və bu bir qorxudur. Ümumiyyətlə, ümid arzularla dolu bir həyatdır. Xəyallar isə biraz fərqlidir. Yəni, arzu başqadır, xəyal başqadır. Yəni, insan arzularla yaşaya bilər, xəyal isə qura bilər. Xəyallar bəzən insan aldadır.
Bu da neden? Yani o hayata kesmeye bilir. Ona göre de müeyyen şekilde de en yakışı olar ki arzularla yaşamak ve bu arzuların içerisinde insanın istediği bir şekilde neyse özü için istiyorsa onu arzulayabilir. İnsanın özü de bu şekilde oyanması, insan ehva rühenin güzel olması, yakşı olması tabii ki onun gün ezinde ona bir pozitiflik verir. Daha ehva rühenin yakşı olmasını saklayır ve bir insanın gıdalanması bile onun ehva rühesinin yerinde olmasını saklayan faktörlerden biridir. Ser Arzu Hanım'ın öncelikle sözü var idi. Əlavə eləmək istəyirsiniz. Buyurun, sualıma davam edəcəm ki, biz bayaq dedik, suyu içdik, 10 dəqiqə gözlədik, 10 dəqiqədən sonra yemək yerdik. Nə yiyəcəyik? Bunu soracaqdım mən sizdən ki, nə ilə qidalanmalıyıq? Buyurun. Mən elə yəni təsdiq etmək üçün sözünü həkiminin su haqqında demək istəyirəm ki, affirmasiyalardan bayaq danışdıq və suya ötürdüyümüz enerji haqqında danışdıq da. Bu həqiqətən bütün dünyada artıq neçə əsrlərdə təsdiq olunubdur, belə deyim də indi. Dinə geçsək, xristiyanlığı götürsək, xristiyanlarda belə bir bayram var, 7 yanvar qeyd olunur və həmin vaxtı, həmin günü müqəddəs su götürülür də, bax belə deyim də və o müqəddəs suyunu alimlər kristallarını müəyyənləşdirəndə gördülər ki, adi həmin günündən başqa günlərdə kristallar fərqlənir. Bu onu təsdiq edir ki, yəni ki, enerjini suya ötürmək mümkündür. Bu, yəni, alimlər tərəfindən təsdiq olunubdur. Bu bir faktor, yəni, pozitiv. Biz özümüz evdə bunu eləyə bilərikmi? Biz siz eləyə bilərik, nə mənə də, əgər necə inamla. Necə eləyə bilərik? İnamla. Biz səkimizi söyləyəcək. Yəni, inamla əgər bunu eləyirəksə, inanaraq. Ümumiyyətlə, bizə bilirsiniz də, şuur var, şuur altı var. Və şuur altı olaraq biz özümüzü hansısa bir məqsədimizə tərəf proqramlaşdıra bilərik. Yəni, bunun üçün də bizim fikirlər çox böyük rol oynayır. Nə fikirləşirik, nə istəyirik və biz məsləhət görürük, bir çox metodikalar var psixologiyada, yəni ki, bu vəziyyətdən çıxmaq üçün, özünü daha uğurlu yollar seçmək üçün, həyatda özünü tapmaq üçün. Yəni, mən edəyə bilmərəm, yox, mən edirəm. Ancaq hər şeyin müsbət tərəfini. Və təsdiq formasında başa düşürsünüz, yəni ki, bunu eləmək. Ümumiyyətlə, belə götürəndə həyatımızda keçmiş yoxdur artıq, keçib gedibdir, düzdürmü? Gələcək də yoxdur, biz bilmirik, yəni 5 deyilmiş. O da hər bir ikisi illüziyadır. Hal-hazırda indidir bu saat, bu dəqiqə. Yəni ki, vacibdir ki, bu dəqiqədə bu dəqiqəni yaşamaq və pozitiv yaşamaq, pozitiv fikirlərə. Fikirlərimiz necədirsə, yəni ki, həyata keçdiyimiz hərəkətlərimiz də, məqsədlərimiz də elədir. Suyu biz evdə necə hazırlayaq ki, mənfi qüvvəni uzaqlaşdırsın bizdə? Bir var bakteriyalardan təmizləmək, məsələ çirkli olmasın onun tərkibi, bu bir başqadır. Bir də var suyun enerjisi, ona məsələ sözlər təsir eləyir. Bu suyun haradan əldə elədiyimizin, belə deyək də, satılan su mu olmalıdır, öz normal kraftdan gələn su mu olmalıdır? İndi bizdə ax sudur, bizdə gələnlər, mən onu nə edirəm? Məsələn, mən öz şeyimdə, məndə su daşı var, su daşından onu keçirdirəm. Elə adam var ki, evində belə o hazır bulaqlar var, ondan istifadə edirlər. Filtrdən istifadə edirlər. Yəni, tərqi yoxdur, deyək istəyəncə. İndi hərə bir yönlə. Amma lap təmiz olması, məsələ, ən yaxşı, indi rus dilində talayavada deyək, ərinmiş su. Ərinmiş su. Artıq onu səhv etməyəmsə, mən burada yazmışam kitabda, onu necə, bəli, dondurub açıb, ondan sonra ondan istifadə eləmək. Bu məsələ onun çirkli olmağı tərəfdəndir. Bir də var enerji. Enerji, mən nə edirəm məsələ? Suyu mütləq özümlə aparıram bu təmiz sulardan. İşə aparam, mən işdə çay içmirəm, bəli, su içirəm. Gələndə ağzına qapaq qoyuram. Niyə? Niyə qapaq qoyuram sizcə? Mənfi, aura, götürülməsin. Çünki xəstələr gəlir, hamısı dərdini sərini tökürlər. Bu su yazmasın onu. Mən onu qəbul eləyəcəm. Bunun ağzına qoyuram mən. O xəstələri qəbul elədikcə mən bu sudan içib yenə ağzını örtürəm. Oldu? Yəni ki, evdə də elə bir şey... Məsələn, negativ bir hal varsa, o su da ağız açıqdırsa,
O su onu götürecekti. Sonra onu içtiyse sen de o negatif. Deki içmek için yok. Hele menfi oranı götürmek için de arası bir kaba suyu doldurup evin bir kenarına koysan menfi oranı çekecek yerdeki. Bəli, menfi oranı çekecekti. Çok çok şeydi. Bunu ne işin sonunda mesela bu suya daha yaxşı sözler deyip de bunu içirem, gedirem çok gümrah. Mesela yani arzu olsun ki mən yaşlar suya mı kompliment deyirsiniz? Yok, yok mən özümə. Xoş, özümə geleceğimize dair özünüzü inandığınız xoş sözleri. Mən sağlamam, mən aktivəm, mən fərəhliyəm, mən xoşbəxtəm, məndə hər şey gözəl alınır. Vəssalam. Bəli. Yani adi kruşkada yok, su görünmelidir. Kristal stakanda yaxşı olar ki, olsun, su görünsün. Ve onun üstüne de siz, siz ne deyirdi, psixologiyadadır belə bir metodika. Kristal stakana təmiz suyu doldurarak, yaxşı olar yazı formasında öz istəyinizi, yazı ve stakanın üzerine. Ve her defa siz içdikcə, yani o yazıları da görürsünüz de ve de deyirsiniz. Negatif hallar olanda, mesela çok adam gidip duş götürür, çok, çok düzgün bir şeydeki o negatif işleri mesela yuyur, bedenine yuyur götürür. Ben internette bakmışım suya, bunu eşitmiştim. Sonra internette açtım. Mesela bir suya çoxlu söğüşler eləyirlər, qarqışlar eləyirlər. Sonra onu götürüp mikroskopta bakırlar. Orada o molekul, su molekullarının düzülüşü çok acayip bir şekilde, bir acayip heyvan, acayip bir şekilde olur. O suya ki güzel sözler deyiblər, alkışlar deyiblər, tərifler deyiblər. Orada o molekullar elə güzel düzülür ki, elə bil çiçəkdir, gül şəklində. Bir-birindən belə harmoniya şəklində düzülüblər. Siz də məsləhət bilərdim, baxasınız. Yani internetdə var bu şeylər. Bəli, bizim redaktorumuz da söyləmirəm bir də ki, suyun, bəli, sudan getirir. Redaktorumuz da onu qeyd edir ki, o verilişi bizim redaktorumuzla hazırlamışsınız. Biz bu məsələ şeyi indi bilmişəm. Məsələ, mən həkim olanda bu şeyləri bilmirdim. Uzun müddətdə həkim işlədim, gəlin, mən homeopatiyaya gələndən sonra bu şeylərə diqqət verə bilərikmi ki, homeopatiya dediniz? Gördüm ki, anamın dedikləridir bu. Savadsız bir anamın dedikləridir. Anam gel, səhər tezdən bizi Noruz bayramında saat 6'da yuxudan durguzurdu. Küçük bir çay var idi. Bu çayın qırağına aparırdı, deyirdi ki, burada arzularınızı deyin, ondan sonra istediğiniz insanlara hoş şeyler arzulayın, alkışlar deyin. Burada ne deseniz o yani Allah'a çatır, yani ki hasil olur böyle şeyler. Demeli onlar bizden çok bilirler böyle şeyleri. Bizde o estafet kırılıbdı. Ona göre de bir kadar xəstəliklərimiz artıb, pesimist olmuşuq. İnşallah bunların hamısını sizin, bizim hamımızın köməyimizlə bu çatdırarıq, yani ki, qaldırarıq bu şeyleri. Ki bizim kökümüzdə olub belə şeylər. Qoşqar həkim, sən nə yeməliydik? Suyumuzu içdik. İdmanla məşğul olduq. Sabah-sabah ən vacib yemək, iki yemək sayılır. Yani mütləq iki yemek yeməlidir. Yani mütləq ümumiyyətlə səhər yemeği zəngin olmalıdır. Zəngin olmalı. Misal üçün, sağlıqlı nə ilə qida ola bilərik? Gündəlik qida rasyonumuzun, 30%-ni, 25-30%-ni sabah yemeği təşkil edir. 25-30%-ni. Günorta yemeği 40%-50%-ni, akşam yemeği isə 20-15-20%-ni təşkil edir. Yani ona göre sabah yemeği zengindir. Yani sabah yemeği süfrede mütləq olmalıdır şor, olmalıdır sıyıqlar, kaşalar, olmalıdır yumurta, olmalıdır zeytun, olmalıdır tərəvəzlərdən. Yani orada az miqdarda xiyar ve pomidor. Ve aynı zamanda biz... Tabii ki bu mövsümünə bağlı biraz bu xiyar pomidor mövsümü deyilsə yani, istifadə edilməsi o da, tabii ki mövsümü olarak, yani noyabrdan sonra, artık noyabrdan sonra tabii ki xiyar ve pomidorun yerilməsi məsləhət deyil. Bəs bu zeytunlar xüsusilə onlar da turşu şəklində, yani, doldurulmuş şəkildə satılırlar. Yani onun bir sürü... Tabii değil, yani ki, istifadəsində problem olmaz. Xeyr, yani onu tabii ki yuyulur, təmizlənir, yani
bir istifadeden önce yaxşı olar ki bir suda saxlamaq lazımdır. Tamamen o duz o diye suda tamamen temizlenir ve sonra akarsuda yuduktan sonra tabii ki süfreye koyulur. Aynı zamanda eğer kimse de mide bağırsak şikayeti yoktursa az miqdarda pendir de istifade edebilir. Ama az miqdarda ama esas daha çok istifade olacak şor. Ve tabii ki şorla beraber simitanlardan, hamalar, kaymaklar bunlar da süfrede olmalıdır. Ağartı məhsullarına mütləq şekilde yer vermeliyiz. Bir esas ise kaşalardan ise tabii ki sıyıqlar olmalıdır. Yulaf, ondan sonra düğü yarması, düğüden manlı kaşı deyilir. Daha çok insanlar buna alışkandır. Yulafa Gerkules kimi tanıyırlar, insanlarımız Gerkules olmalıdır. Yani şirin çay elədik de mütləq kəm olmalıdır. Biz öyrəşmişik həqiqətən. Yox elə az bir 3 qaşıq, ən az 3 qaşıq bizim limitimiz var ki, ən az 3 qaşıq tökməlisən ki, o şirin çay olsun. Çox kəm olmalıdır. Yani az olmalıdır. Yani tam şirin olmamalıdır. Və eyni zamanda yeməyin sonunda kim istəsə bal istifadə etmək istəsə, yani o da çöreğin üzerine çekilir ve çöreğin üzerinde rahat şekilde yiyilebilir. Yani sabah sabah yuxudan tezden kalkıp her hansı şekilde bal utmak olmaz, bal şerbet etmek olmaz. Ac karnına xüsus deyirler ki, bal şerbeti ve limonda sıxılır üstüne. Tabii ki, qətiyan olmaz. Yani, tövsiyə olunmur. Yani məsləhət görülmür. Ama yemekler sırasında, tabii ki yemekler sırasında istifadə edə bilər. Ve ümumiyyətlə bayaqlar söyledim ki, gün ərzində qidalanmamız 6 dəfəyə bölünür. Yani səhər 8-də səhər yeməkdir. Günorta 1-2 arasında günorta yeməkdir. Akşam yeməyi isə saat 7 iradələrində. Açlıq məsafəsi deyim, nə qədər olmalı? Səhər və günorta yeməyi arasındakı açlıq müddəti. Səhərlə günortanın arasında saat 11-də qəlyan 6-dır. Günorta ilə akşamın arasında saat 3-də bir qəlyan 6-dır. Gece saat 10-da isə və sonuncu qəlyan 6 22:00-da. Bu da sonuncu qəlyan 6-dır. 3 əsas yemək olmalıdır. 2 ana yemək, 2 isə qəlyan 6-dır. Qəlyan 6-lar yəni müəyyən şəkillərdə yemək demək deyil. Sadəcə burada müəyyən qidalardan, ərzaqlardan və yaxud da şirniyyatlardan da belə istifadə etmək olar. Gənclər, siz necə? Sağlıqlı qidalanırsınız mı? Nə ilə qidalanırsınız? Məsələn, günə başlayın, nə yiyirsiniz? Kim? Ən çox meyvələr. Ac qarnına. Ac qarnına birinci, məsələn, mən bir boş qab qatıq. Ən birinci. Sonra da yağlı yeməklər daha çox yemirəm. Çünki gözüm idmana məşğul olam deyən, kilo artırmaq istəmirəm. Axşamlar saat 6-dan sonra, yəni meyvə, tərəvəz, səbzələr falan yeyirəm. Bəs siz Samir, xüsusi idmanla məşğul olursunuzsa, yəqin ki siz qida rasionunuza da diqqət edirsiniz. Diqqət eləyirəm, eləmək istəyirəm, amma bəzən görürsünüz ki, başqa yerlərdə oluram deyə orada o yeməklərdən alınmır. İstədiyim kimi yeməkləri alınmır, amma əsasən də səhər-səhər yağsız şor o mağazalara satılır. Ondan istifadə edirəm, bir də şəkər istifadə eləmirəm. Yağsız şor. Ona əvvəldə yağsız yeməklər daha yaxşı olsa, lap yaxşı olar. Əsas çalışırsan ki, yağsız qidalar olsun ki. Son olaraq bizi izləyən izləyicilərimizə söyləmək istədiyiniz mövsümlə bağlı, xəstəliklərdən uzaq olmaqla bağlı ürək sözlərinizə alaq. Çünki yavaş-yavaş efirimizi yekunlaşdırmalıyıq. Dilafruz Həkim, buyurun. Sizin xoş diləkləriniz var, elə o diləkləriniz, o enerjiniz, xoş enerjinizi izləyicilərimizə ötürün. Mənim tövsiyəm odur ki, həmişə optimist olun. Hər kiçik bir qarışqadan fil düzəltməyin. Yani ki, hayatın yaxşı tərəfinə baxın, onda her şey yaxşı olur, inandırım sizi. Küçük bir şeylərlə özünüzü sevindirməyə çalışın. Səhər duranda optimist olun, bir-birinizə xoş sözlər deyin və uğurlar arzulayın. Mən də sizə uğurlar arzulayıram. Hər səhəriniz, sabahınız xeyriqə açılsın inşallah. Təşəkkür edirəm hər birinizə. Gəldiniz, vaxt ayırdınız və dəyərli məsləhətlərinizi bizimlə, izləyicilərimizlə paylaşdınız. Bəzən qızmar günəş, bəzənsə elə necə deyirlər, iliyimizi belə üşüdən o soyuq biz özümüzə gətirir. Duyğusallığı, xəstəlikləri bəhanə etmədən ilin, günün, ayın hansı fəsil olmağından asılı olmayaraq çalışın ki, düzgün qidalanın.
Çalışın ki, kainata pozitiv enerjinizi ötürün ki, o enerji, o sevgi, o xoş əhval-ruhiyyə də sizə qayıtsın və sabah da mütləq şəkildə dəyişilməz saat və məkanda bizi izləməyi unutmayın sabah kimi. Hələlik.